Ərimanov. Pir. İyun ayının ortası idi. Günlər çox isti keçirdi. Məşəddə Allah verən sabah namazına durub arvadını tələsik durquzdu. Ay qız, gülbadam, gülbadam, tez ol dur. Uşağı da durquz. Vaxt keçir. Hava sərin ikən yola düşək. Gülbadam sərsəm yuxudan oyanıb oturdu. Gözlərini oval va O yan bu yana baxdı. İstədər nə deyə? Nə üçün çığırbağır edirsən? Yatmağa qoymursan? Sonra fikrinə gəldi ki, gərək pirə gedələr. Heç bir şey söyləməyib, biraz gərnəşdi. Sonra əlləri ilə gözlərinə düşən saçlarını düzətdi. Boynuna düşmüş ağ çiyid, qara çiəkli yaylığını başından salıb boğazının altından sıxdı. Ağ donunu geyindi. Əsnədi. İstər istəməz ayağa durdu. Üzsüz bozbalışı, üzü qırmızı çəyli çiftdən mitəkçəni döşəyin ortasına qoydu, sonra yorğan əvəzinə üstünə asaldığı ağ döşəyüzünü qatdıyıb istəyirdi yerini yığsın. Bu vaxt məşədi Allah verən namazını qurtarıb arvadına dedi: "Yerləri yığmaq istəməz. Gələrsən sonra yığarsan. Vaxt keçir. Sən uşağı durquz." Yulbadam döşəyi buraxıb iki dizləri üstə çöktü. Biraz uşağın üzünə baxıb ağ kisəyi köynəyinin enli qolları ilə uşağın alnındakı təri sildi və sonra "Cəbi, ana sənə qurban cəbi, oyan, dur gedək, dədən səni toşaya mindirəcəkdir." deyə durquzurdu. "Biraz yavaş, qorxar" deyib məşədə Allah verən axırıncı duasından əl çəkdi. Axırıncı sözləri də bu idi. Pərvərdigarə, mənim bu balama nicit ver. Ondan qabaqki sözlər də buna oxşar sözlər idi. Daha doğrusu sözlər değildi, fikirlər idi. Həmişə namazdan sonra əllərini yuxarı qaldırıb fikrindən keçirərdi. Pərvərdigarə, özün şahitsən, buyurduğun əmrləri yerinə yetirirəm. Orucumu tuturam, namazımı vaxtında qılıram. Özün şahid sən Rəbbim. Yetir Pərvərdigarə. Bu yetir sözünü hər vaxt deyəndə tamam məişətini, alını verini, zərərini, xeyrini fikrindən keçirərdi. Elə də deyildi ki, ehdi nəsirətəl müstəqimin mənasını bilib bir daha Allah mənə doğru yol göstər. Kimi sözləri bir də təkrarlatmağa ehtiyac qalmayaydı. Xeyr, məşədə Allah verən Tusa 7 yaşında idi və 15 yaşından namaz qılardı. Bu sözlərin mənasını bilməzdi və heç fikrinə gəlməzdi ki, namazda deyirlər: "Allah, mənim ürəyimi təmizlə, mənə doğru yol göstər. O yolu ki, sənin tərəfinə gedir, o yoldan uzaq et ki, səndən uzaq düşür. Mənim qəlbimi yumşalt, həlin və məhriban et." Belə fikirləri məşhədə Allah verən Nəyin ki namaz vaxtında, hətta mərsiyəxan oxuyanda da başından keçirməzdi. Bir gün hətta mərsiyəxan ağzı qızışmış bir vaxtda dedi: "Ey cemaət, dürüst qulaq veriniz. Dizi üstə əyləşiniz. Bir fərz oxuyacağam. Demirəm başınıza vurun, yox. Ancaq bu oxuduğum sözlərə göz yaşı tökərsinizsə və hamandəm ürəyinizdən nə istəsəniz qəbala keçər." Məşhədə Allah verən doğrudan çox-çox ağladı və ürəyindən bunu keçirtdi. Allah, mənə bir övlad ver. Zaten Məşhədə Allah verənin ancaq bu fikirdə olmağının və bu kimi şeylər öz Allahından istəməyinin səbəbi var idi. Onun heç bir şeyə ehtiyacı yox idi. Dükanı yaxşı işləyirdi, yaxşı qazanırdı. Hələ bir az bankda, biraz da əllərdə faizlə pulları dolanırdı. Faqət bir şeydən bədbəxt idi. Övladı olmurdu. Məşhədə Allah verən ibtida bir arvad aldı. Gözəl, göyçək. 30 il onunla gün keçirib övladı olmadı. Sonra istədi birini daha alsın. Arvad razı olmurdu. Üreydən boşanmaq da istəyirdi. Faqət qorxurdu. Çünki arvadın qohumları biraz qolçamaq hesab olunurdular. Axırda əlacı üzülüb Arvadı ilə gündə dava qalmaqal edirdi. Deyirlər güya döyərdi, söyərdi, hətta ac da qoyardı. Bu səbəbdənmi və ya qeyri-bir səbəbdən arvadı öldü. 2-ci dəfə yenə bir pakizə qızaldı. 3 ilin ərzində 2 dəfə uşağa qaldı. Birində 3 aylıq, 2-ci dəfə 6 aylıq uşaqları düşürdü. Bu biçare arvad Vaxtsız doğmaqdanmı və ya qeyri-bir səbəblərdən ağrılara, mərəzlərə mübtəla oldu. Günbə-gün gün əriyib, gah qarnından dad vurardı, gah başından, gah bütün bədənini ağrı tutardı. Məşədə Allah verənin buna yazığı gəlib boşamaq istəməzdi. Çünki arvadın heç bir kəsi yoxuydu. Fəqət atasından qalan bir-iki evin sahibi idi. Məşədə Allah verən bilirdi ki, Boşasa yazıq arvad evləri tək dolandıra bilməyəcəydi. Buna binəan boşamaqda istəmirdi. Fəqət arvad həmişə nəxoş, zəyif olduğuna görə ev yaxşı getmirdi. Məşədi də məhram bir qulluqçu gəzirdi. Bu fikrini aşkar edib arvadından izin istədi. Arvadı da çaresiz qalıb razı oldu. Tələsi yavuq kənddən dul çopur bül badamı aldı. Doğrusunu da demək, Məşədinin daha o vaxtı değildi ki, gözəl qız arasın. 50 yaşında, başı balaca, üzü əynli, burnu yəkə, balaca boy gözləri biraz çəp, hənə altından bozaran saqqallı bir kişiyə nə gözəllik yarmaq. Xeyr, Məşədi Allah verən öz qədir qiymətini bilən adam değildisə də Daha çox da gözəl arvad almaq fikirlərinə etməzdi. Ona ancaq övlad lazım idi. Ona bina gülbadamı aldı. Fəqət nə üçün şəhərdən almayıb kəttdən aldı? Gülbadam kimi şəhərdə çox dullar var idi. Bu da bir gizli məsələ idi. Ancaq məşədil özü bilirdi. Hər halda pirin adı çəkiləndə gülbadamın da adı çəkilirdi. Məşədilə fikr edərdi. Bəlkə Gülbadam pirsevən xoşbəxlərdəndir. İşdə Gülbadam aldı ki, bəlkə övladı ola. Doğrudan da 1 il keçməmiş Gülbadam uşağa qaldı. O vaxtlar da məşədi Allah verənin naxoş arvadı bir sümük bir dəridəyikən canını tapşırdı. Bunun ölməyi məşədi Allah verəni ağlatmazdsa da ürəyini yandırdı. Çünki Əli arvadın mülkündən çıxırdı. Vərəsələr var idi. Gülbadam arvadın ölməyinə qeyri günlər kimi nəyin ki sevinmədi. Hətta bir az da qəmgin oldu. Çünki naxış, zəyif arvada yazığı gəlirdi. Gülbadam ürək yumuşaq, rəhəmli adam idi. Sağlığında zəyif, naxış arvada nəyin ki günüllüy etməzdi. Hətta bir az hörmət edərdi. Vaxtında xörəyini verərdi, yedizdirərdi və hamama aparıb chimizdirərdi. Deyilər güya günü-gününün ölməyini istər. Fəqət bu arşınla hamo günülləri ölçsək işimiz fəna olar. Doğrudan da insanda bir-birinin ölməyini istəmək vəhşilikdir, deyilmi? Belə isə 2 arvad, 3 arvad və daha çox arvad almaq neçə milyon arvadları vəhşə edərdi. Nə isə özgə günülləri bilmirəm, fəqət gülbadam qeyrilərinə oxşamazdı. Bu nə xoş arvadadır Gülbadamın yazığı gələrdi. Yazığı gələn adamın ölməyini də istəməzlər. Məşhədə Allah verəndə vaxtında bu naxoş məzlumi arvadı sevərdi. Fəqət uşaq məsələsində ümidini ondan üzəndən sonra Gülbadama məhəbbətini salmışdı. İndi oğdur. Hələ dünyanın işığına görməyən balasının səbəbinə Gülbadamın başına tərvanə kimi fırranardı. Əlinə isti sudan soyuq suya vurmağa qoymur. Səhər axşam samovarı özü qaldırardı. Hətta doğmağına bir neçə gün qalmış piləkənlərdən çıxıb düşməyə də qoymazdı. Çünki əvvəlincə arvadın uşaq düşürməyini mamalar ağır şey götürməkdən bilirdilər və deyirdilər: "Uşaqlıq yerindən oynayııbdı." Məşədə bunların hamısına inanardı. Faqət hamıdan çox qorxunun səbəb bilərdi və öz aləmində ikinci arvadının uşaq salmasını da qorxudan bilərdi. Çünki arvad bir gün mülkündən gələn mədaxilinin hesabını bilmək istərkən bərk döyülmüşdü və hətta ortalıqda xəncər də işləmişdi. O idi ki, məşəddə Allah verən çox mərəzinin səbəbini qorxudan bilərdi. Hətta ağır vaxtlar, axşamlar evə gələndə darvazadan uca səslə oquya-oquya gələrdi ki, arvad qeyri bir adam bilib diksinməsin. Vaxt yetişdi. Dükana xəbər apardılar ki, arvad ağrı çəkir. Məşədi Allah verən tək dükanı bağlayıb evə gəldi. Mamaları çağırtırdı. Mamalar işə məşğul oldular. Bir gün, bir gecə gülbadam ağrı çəkdi. Bir gün, bir gecə məşədi Allah verən yeməyini, içməyini bilmədi. Ya bu qapıdan mamanı çağırardı, ya o qapıdan arvadının əhvalını xəbər alardı. Hə, necə oldu? Necə olacaq? Bəs necə olsun? deyib o yan bu yana yürərdi. Neçə-nəçə qurbanlar vəd etdi. Nəzirlər çıxdı, olmadı. Axırda şəhərin yavuqluğundakı məşhur qoz ağacını pir fikrindən keçirtdi və nəzir etdi ki, uşaq tez olsun, 20 manat pirə göndərsin. Bunu fikrindən keçirtmişdi o bir otaqdan. Allah şükür, Allah şükür oğlandı. Sədası gəldi. Məşədə buyaşa gəlmişdi, hələ belə bir şadlıq bunun üçün üz verməmişdi. Uşaq kimi atılıb düşürdü. 20 manata qədər məhsulluq pulu buraxdı. Tez bazara çıxdı ki, bir az tədarük üçün şeylər alsın. Çuxasının bir qolunu geyib, birini də çiyininə atdı. Papağını əyri qoydu. Belə ki, çirkli araqşının yarısı görünürdü. Tanış biliş görəndə Uzaqdan gülərdi, ucdan salam verərdi. Hətta tanımayan adamlara da salam verərdi. Bunun şadlığının səbəbini bilmirdilər. Əlbəttə, bilsəydilər, Məşədi gözün aydın da deyərdilər. Özü utanıb şadlığının səbəbini deyə bilmirdi. Bununla belə Məşədi Allah verən çox istəyirdi ki, Məşədi gözün aydın sözlərini eşidə. Tərs kimi bir soruşan da yox idi ki, bilinsin. Nə üçün həmişə qaşqabaqlı məşədi bu gün adamların üzünə baxıb irişir, uzaqdan uca səzlə salam verir. Nə üçün papağını yan qoyubdu? Xeyr, heç kəs, hətta məşədi Allah verən bir neçə adamın keyfini də xəbər aldı. Hər xala oğlu, keyfin necədir? Fəqət bu adamlardan da heç biri məşədinin keyfini xəbər almaz ki, bəlkəm söz açılar. Deyəsən o gün hamının tələsi işi var idi. Biri bu yana gedirdi, biri bu yana. Salam da verəndə quru salam verib keçirdilər. Axırda məşəddə Allah verən uzaqdan ən yavuq dostu Kərbəlayı Xudaverdini görüb gülümsündü. Sonra yavuqlaşanda gülə-gülə dedi: "Rəfiq, yaxşı yarpaq dolması yemək istəyirsənsə, bu axşam gəlbizə." Bu sözləri deyib Kərbəlayı Xudaverdinin gözlərinə baxdı ki, bəlkə bu isə şadlığının səbəbini soruşa. Yox, soruşmadı. Bununla belə məşədi Allah verənin dolması Kərbəlayi Xudaverdinin bir az fikirləşməyinə səbəb oldu. Çünki məşədi Allah verən bir saatda dolma yetizdirən adamlardan deyildi. Ona görə Kərbəlayi Xudaverdi təəccüblə rəfiqinin üzünə baxdı. Hə, mat-mat nə üçün baxırsan? soruş. Soruş da Kərbəlayi xuda verdi, yoldaşının əlindən tutub dedi: "Doğrudan bu nə qonaqlıqdır, Rəfiq? Qonaqlıq zəd yoxdur. Fəqət bir səni çağırıram. Əsl qonaqlıq sonradır." "Yəni necə sonra?" Akşi, rəhmətliin oğlu, nə üçün düşünmürsən? Sonradan 5-6 gündən sonra məşədi Allah verən bu sözləri gülə-gülə deyirdisə də, fəqət içindən qovrulur idi. Nə şimbə bu adamlar bunun şadlığının səbəbini soruşmurlar. Nə üçün belə bir böyük işdən bunların xəbəri olmasın? Nə üçün bu öz dili ilə gərəkdi desin? Oğlum dünyaya gəlibdi. Kərbəlayı quda verdi, çox da nazik mətləb düşünənlərdən değildi. Hətta 5-6 gündən sonra sözləri də buna kifayət değildi. Gərək açıq-açığına deyiləydi. 5-6 gündən sonra ad qoyulacaqdı. Məşədi Allah verən daha səbir etməyib bu sözləri özü dedi. Ay sağ ol, sağ ol. Gözün aydın Məşədi, gözümüz aydın. Çox əcəb. Kərbəla xudaverdinin bu sözləri Məşədi Allah verəlin bütün damarlarına işlədi. Yəni bu sözləri Məşədi Allah verən bütün varlığı ilə hiss etdi. Sonra güya utanıb yerə baxıb-baxı dedi. Bəli Allah Teala bizə bir oğul bağışladı. Bu sözləri deyib Kərbəlayi Xudaverdinin üzünə baxdı. Elə bir vaxtı ki, گویا Kərbəlayi Xudaverdidən yenə də bir söz gözləyirdi. Məşədə Allah verənə xəyal. Kərbəlayi Xudaverdi bunun sözlərindən sonra gələk deyildi. İnşallah sünnətində, toyunda yey. Yəni ki toyunda oynayaq. Nə isə Kərbəlayi xuda verdi, düşünmədi və demədi. Deməyib də əli plovdan çıxdı. Çünki Kərbəlayi xuda verdi, göz aydınlığı verən vaxt məşədinin fikrindən plovda keçdi. Fəqət sonra sözlərinin dalı gəlmədi. Məşədi də ancaq bir dolmalıq alıb apardı. Məşədi Allah verən hələ çuxasını çıxarmamış, böyük mamanı səslədi. Hə, əhvalı necədir? Yaxşıdır, yaxşıdır. Göbəyi zada öz yerindədimi? Bəli, bəli. Mama yaxşıdır, yaxşıdır sözlərini ürəkdən demirdi. Fəqət qabağda düz görümçəyi olmağa görə çarəsi yox idi. Nə isə mama düz görümçəyi alıb məşədə Allah verəni uşağın yanına buraxdı. Hə, necəsən? İstər istəməz arvadının əhvalını xəbər alıb uşağa baxdı və əlinə götürdü. Bu dəqiqə Məşədi Allahverənin həyatında ən qiymətli, ən hisli bir dəqiqələrdən idi. Neçə illərlə arısında olan balanı Məşədi indi əlində tutur. Bu hində Məşədi Allahverənin fikrindən nələr keçmədi? Balaca dəmir, qəşəng kravat, bir az sonra balaca ərəbə, daha bir az sonra quzu, eşşək, at, fayton, Daha nə bilim, nə, nə. Hamısı bir-bir fikrindən keçirdi. Haman bu hindədə də mamanın fikrindən qeyri-şeylər keçirdi. Böyük mama təcrübəli bir mama idi. Doğrudur, elimsiz idi, oxumamışdı. Fəqət təcrübəsi çox idi. 20 il idi mamalıq edirdi. Bu 20 ilin ərzində çox balaları gözdən keçirmişdi. Bu uşaq qeyri uşaqlara biraz oxşamırdı. Üzü şiş Başı qədərindən yəkə bir uşaq idi və bir az da qeyri-biri verirdi. Günlər keçdi, aylar keçdi, balacacığı yavaş-yavaş boy atırdı. Fəqət həmişə zəyif, üzü kiçik, başı isə günbə-gün gün zorbalaşırdı. Nə ki danışmaq, yemək vaxtı değildi, məşədə Allah verən və arvadı uşağın başına və zəyif olmağına çox da diqqət etməzdilər. Hətta qeyrilər Məşəddə Allah verənə uşağın başına dair bir söz söyləyəndə məşəddə gülə-gülə deyirdi: "Görünür, ağıllı olacaqdır. Hətta belə bir şey eşitmişdi və yayın ki, istəyirdi eşitsin ki, başı böyük adamın ağlı da şox olar." Nə isə, vaxt yetişdi. Gərək uşaq imə iləsin, yerisin, gülsün, danışsın, şahad olsun. Və dəcəbidə bu əhvalatlar görünmürdü. Cəbini haraya qoyurdun, orada dinməz söyləməz uzanırdı. Verəndə yeyirdi, verməyəndə heç. Su istəyəndə dodaqlarını bir-birinə sürtdürdü. Çox vaxt matdım, matdım bir nöqtəyə balaca gözləri ilə baxırdı. Təqətd bu gözlərdə təbii şəfəq, qığılcım var idi. Anlı qabağa çıxıb gözləri çuxura düşmüşdü. Ümumi zəiflikdən başqa ayaqları da əyri bitirdi ayaqlarını əli alıb buraxanda sanki bir rezin trubka kimi yerə düşürdü. Neyse. Bir çox dualardan, nəzirlərdən sonra bir gün Gülbadam Ərininə dedi: Şəhərə deyirlər bir yaxşı həkim gəlibdi. Gəlsən aparaq uşağı bir baxsın. Məşədə əvvəl dinmədi. Sonra razı oldu. Sabah Gülbadam qonşusu Pərni də götürüb həkimə getdi. Həkim diqqətlə uşağa baxıb başını buladı və xeyli fikrə getdi. Arvadlara nə xoşa dair bir söz deməyib, dərman yazdı. Fəqət dedi ki, çox yaxşı olardı ki, uşağın atasını görmək. Arvadlar evə qayıdıb əhvalatı Allah verənə nağlı etdilər. Məşədi dedi: "Mən əvvəl heç razı değildim ki, siz uşağı həkimə aparasız. Çünki bu həkimləri mən yaxşı bilirəm, yaxşı tanıyıram." Biraz çətində düşəndə ya mərəzi tapmayanda nəxoşun atasını istədilər, anasını çağırarlar. Babasını qəbirdən çıxartmaqdan da bunlar çəkinməzlər. Gör nə axmaq axmaq sözlərdir. Naxoşdur. Gəlibdi bax, müalicəni et. Yoxsa sənin atası ilə nə işin? Xeyr, bunlar boş sözlərdir. Yenə dualar, yenə cadıbazlıq meydana gəldi. Fəqət gülbadam Çox duaya yazıda inanan değildi. Bir azdan sonra Gülbadam uşağı daha bir təzə gəlmiş həkimə apardı. O da diqqətlə baxıb dedi ki, əsasına baxmaq lazımdır. Bu dəfə Gülbadam ərindən izinsiz getmişdi. Gülbadam əhvalatı açıp dedi. Doğurdan gəlsənə bir özünə həkimə gedəsən. Görək nə demək istəyir. Mən səndən izinsiz təzə həkimə getmişdim. Uşağa diqqətlə baxıb o da dedi: Atasını görsək yaxşı olardı. Məşədi Allah verən istədiyi çığır bağır etsin. Ancaq uşaq yatırdı. Bir sözdə söyləmədi. Sonra öz-özünə fikir edirdi. Yaxşı, həkim məni yemiyəcək ki. Bəlkə doğuranda fikir edir ki, arvad xeylağı onun dediklərinə layiqincə əməl edə bilməyəcək. Onun üçün kişi xeylağı çağırır. Bu fikirdə ikən Məşəddə Allah verən səhəri həkimə getdi. Həkim uşağı görüb bir neçə xəyallara düşmüşdü. Mələzinin səbəbini bilmək istəyirdi. Çünki haman mələzinin bir neçə səbəbi ola bilərdi. Dürüst səbəbini bilib müalicəsinə girişmək istəyirdi. Məşəddə Allah verən həkimə özünü təanıdıb soruşdu. Həkim başı, mənim uşağımın mərəzi nədir? Həkim dedi. Uşağın beyinini sualıbdı. Ayaq sümüyükləri də əyri bitibdi. Məncə səbəbini atası və anasında aramaq lazımdır və tez də müalicəsinə şüur etmək gərəkdi. Yoxsa uşaq ya tez tələf olar və ya inki ağlısız çolaq bir vücud qalacaqdı. Bunu da demək lazımdır. Mərəz ağır bir mərəzdir. Bir çox söhbətdən sonra məlum olur ki, məşədi Allah verən Bir vaxt kif azarına mübtəla olubmuş. Bir az sonra yenə də məlum olur ki, bu mərəzdən tez tələff olur. Deyirlərmiş, guya azar beyinə vurubmuş. Sonra yazığı gülbadamın ağzında bir yara varıymış və həkim əri içdiyi davanı buna da verərmiş. Həkim bu məlumatı yığıb mərəzinin səbəbini özü üçün aşkar etdi və müalicəsini tədriclə başlamaq istədi. Bununla belə Məşəddə Allah verilənə və Gülbadama dedi: "Hər yəğ istəyirsinizsə, belə bədbəx balalarınız bir də dünyaya gəlməsinlər, özünüzü müalicə ediniz." Həkimin bu sözləri Məşəddə Allah verilənin heç beyninə batmadı. Qulağına hiç girmədi. Bu fikri edərdi: "Həkim boş sözlü söyləyir. Bu doğrudur. 30 yaşında bəlk ki fazarına mübtədalı olmuşdu. İndi bu 20 ilin ərzində bədəndə azarmı qalar. Fəqət onun düşünmürdü ki, ikinci arvadının uşaq düşürməyinə də bunun mələzi səbəb olmuşdu. İndi isə iki tərəfdən, həm Gülbadan və həm də özücəbi kimi bədväx bir uşağın dünyaya gəlməsinə səbəb olduğunu nəyinkə düşünmürdü. Hətta həkimin sözlərini cəfəng bir şey hesab edirdi. Daha həkim sözü yanında danışmaq olmurdu. Yenə dualar yazıldı, nəzirlər çıxıldı. Axırda fikirlətdi ki, uşaq anadan olan vaxt gülbədəm çox zəhmət çəkdi. Axırda qoz ağacı pirə nəzir dedikdə uşaqdan xilas oldu. Nə üçün də oturmuşam? O idi ki, məşədi Allah verən cümlələr uşağı pirə aparırdı. Bu cümə də axşamdan pirə getmək üçün hər bir şey hazırlamışdılar. Ona Peyna Məşədi Allah verən namazını qurtarıb Gülbadama deyirdi ki, uşağı durqussun. Bu cümə pirə gedən tək bir bunlar değildilər. Çox adam gedirdi. Hər məhəllədən 2-3 nəfər adam uşaqları ilə bir yerdə arabaya, faytona, ata, eşəyə minib gedəcəydilər. Və hər birinin getməyinə də bir səbəb var idi. Biri Məşədi Allah verən kimi oğlunu aparırdı. Digəri anadan olma, yəni ki sonra tapma, çahotkalı qızını yanına salmışdı. Üçüncüsü vaxtında müalicə etməyib, traxoma göz ağrısından əbədi kör olmuş atasını yedəkliyirdi. Dördüncüsü ərək etmiş doğmayan qızını yanına salmışdı. Daha bir çoxu da Sibirə gedən oğlanları üçün nəzir aparırdılar. Nə isə hər cümə günü kar, kör, şil oğlaq, çaxotkalı, yaralı, qızdırmalı, qarnı ağrıyan, övladı olmayan, oğlan doğmayan, dular va, dul kişi, sonsuz, kimi arabada, kimi faytonda, kimi piyada pirə gedən yolu tapdalayırdılar. Bunların içində hətta elə bir arvadlar var idilər ki, ərləri pirə qoymayanda cümədən qabaq yuxu da görərdilər. Səhər durub Əlinə deyərdi: "Rəhmətli ananı pirin qapısında durmuş gördüm. Məni görəndə dedi: "Ay balam, sənin yolunu göstərirəm. Nə üçün iki cümədi gəlmirdin?" Bu sözlərdən sonra Əli də yumuşalıb, nəyinki rüxsət verərdi, hətta nəzir də göndərərdi. Elə vaxt olardı ki, kişilər özləri də cümə günləri işsiz qalıb pirə gedərdilər. Fəqət çox adam məşəddə Allah verən kimi Mühüm məsələni həll etmək üçün gedərdi. Elə də deyildi ki, işsiz kişilər pirə inanmasınlar. Xeyr, bu şəhərdə dürlüdürlü -dürlü adamlar vardı. Kimin məşədi Allah verən kimi səmimi qəddən inanmışdı, kimi ondan bir az az. Kimi nəzri qəbala keçməyib inanmasa idi də ürəyindəkini heç kəsə deməzdi. Şübhəli idi. Doğrudan da inanmamaqda olmazdı. Çünki bir də eşidirsən deyirlər. Filankəsin neçə ilmiş övladı olmur imiş. Pirə nəzir deyibmiş. İndi övladı olubdu. Filankəsə 15 gün həkim baxıbdı. Bir şey çıxmayıbdı. Elə ki pirə nəzir çıxıblar. Dərhal şəfatəri gəlib. Yaxşı olubdu. Filankəs filan şeyini itirmişdi. Pirə nəzir dedi, tapıldı. Nə bilim, daha nə, nə. Fəqət iluzunu Pire sürənç olağlar, körlər, karlar, çaxoxkallardan səs çıxmırdı. Nə isə, inanan inanmışdı. İnanmayan istəyirdi inansın və bir neçəsi də öz özlərinə deyirdilər. Hər adamın nəzri qəbala keçməz ki, əməli salih adamın nəzri qəbul olunar. Salih olmayanın ki, olmaz. Əməli salih də Bu ölkədə məşədi Allah verən kimisinə deyirdilər. Zaten bu məhəllənin kişiləri arvadları bir-birinə oxşayırdılar. Surətdə yox, ruh cəhətincə bunlar bir-birindən uzaq getməmişdilər. Bunlar orucularını çox bəkbək tutardılar. Bəbərk tutardılar ki, toz olan yerdən keçmirdilər. Dodaqlarını büzərdilər. Burunlarını yaylıqla tıxayardılar. Ancaq ağızları açlanda Belə açılardı ki, gələq qulaqlarını tutub qaçaydın. O deyildi ki, hamı bir qayda ağzlarını açaydı. Xeyr. Biri çox bəlkə çardı. O biri biraz ondan boş. Eləsi də var idi ki, heç ağız zada açmazdı. Dinməz söyləməz, qardaşının yetimlərinə çatan pulları hər gecə iftara toyuq plov bişirib yeyərdi. Zavallı yetimlər isə Aç qarınlarını yerə sürtdilər. Sonra namaz üstə öz Allahına diyərdi. Pərvərdiyarə, özün şahitsən. Buyurduğun orucu tuturam, namazımı qılıram. Bunlar namazdan da bir-birindən uzaq getməmişdilər. İmtihası biri namaz üstə çox dua edərdi, biri az. Çünki birinin az ehtiyacı var idi, birinin çox. Fəqət hamı bir söz deyərdi. Yetir pərvərdiyarə fılan şeyi özün şahitsən bu yurduğuna əməl edirəm. Bunların qanacaqları ilə Allahın buyurduğu da nə idi? Oruc, namaz, zəkat, fitrə. Fədad bilmirəm, Allaha rüşvət verib Allahdan rüşvət istəməyi bunlara pir öyrətmişdi, yoxsa pirə rüşvət vermək aldıqları tərbiyənin nəticəsi idi? Odur. Hamı rüşvətlə yola düşüb gedirlər. Biri qoyun aparır, biri quzu, biri toyuq aparır, biri xoruz. Bir qızıl üzük, biri gümüş güzgü, biri kitab aparır, biri ipək parça, biri şam aparır, biri şamdan. Kimi pul, kimi portman. Təqətd bu nəzirlərin, bu rüşvətlərin içində məlum və naməlum nəzirlər də var. O deyil ki, hamısı aşkar getsin. Odur, ayaqları bağlı qoyun, bir yanı üstə düşmüş arabanın danına sarınıbdı. Başı da arabanın yanından sallanıb, titreyət-sirəyə araba getdiyi yolun çuxurlarını göstərir. Ayaqları bağlı toyuq xoruz da az deyil. Bunlar hamısı aşkar nəzirlərdir. Fəqət gizli nəzirlər rüşvətlər daha azdir. Hətta bir arabada Bir külfətdən iki arvad gedir. Biri birinin nəzərindən xəbərləri yoxdur. Odur, 60 yaşında məşədi Pərzad xala gəlinli Gülsarla bir arabada yan-bayan oturublar. Bunları dəmirqaya göndərir ki, pirdə şam yandırsınlar. Ta ki gəlinli bu vaxtlar Gülsar bir oğlan doğsun. Pərzad qarı oğlunun üstə durubdu ki, ikinci arva dalsın. Çünki nəvə görməmiş ölmək istəmir. Hər gün açıq-açığına gəlininə deyir. Anam, üç ildə oğluma gəlibsən, bir şey yoxdur. Görünür doğan deyilsən. Qoy oğlum arvad alsın. Nə üçün bədvex edirsən? Gündə bu barədə evdə dava qalma qaldı. İndi nəzir aparırlar, şam yandıracaqlar. Təqəts biçarə Pərzad nənənin bir də bir gizli nəzirdən xəbəri yoxdur. Gülzar bir balaca əskiyə düyümlənmiş qızıl üzüyü döşünə atıbdı. Bunu pirə aparır ki, qoca tərza tez ölsün. Bəlkə dəmirqaya da anasının sözlərinə suyulub arvad almasın. Nə isə bu taktuqda gedən arabalarda, bu çaparaq gedən faytonlarda, bu başlarında çarşab, başlarında papaq olanlarda da çox sirlər var. Bu sir sahibləri Sir dağarcıqları yavaş-yavaş pirə yavuğlaşırlar. Fayton faytonu keçir, araba arabanı, atlı atnını, piyada piyadanı. Bir-birinə qarışıb bir yol tutub gedirlər. Faytonla gedən fikir edir: "Tez gedərik, yaxşı yer tutarıq." Araba ilə gedən fikir edir: "Eybi yoxdur, zəhməti çoxdur, savabı da çox olar." Piyada gedən özünə təsəlli verib deyir: Pirə piyada gərəg gedəsən. Nə isə hər öz qanacağı ilə bir nöqtəyə yeriş edirlər. Toz torpaq isti gözə görünmür. Hammı istəyir tez özünü pirə yetirsin. Hammı tələsir. Kimi tez şəfa tapmağa yeriş edir. Kimi bir-birinin açığına at çapır. Kimi dalda qalmış eşşeyni bizdir. Hammadan tez məşədin Allah verənin faytonu pirə yetişdi. Məşədin Allah verən faytondan düşüb balasını qucağına aldı. Bu vaxt pirin adamları pişikçanı şey marıtdıyan kimi pirə gələnləri səhərdən marıtdı yırdılar. Və nə üçündə marıtdamasınlar. Bu gün bunların bayramıdır. Kiminin cibinə pul girəcək, kiminin kasası yağlanacaqdı. Kiminin kisəsinə düyüd olacaqdı. Odur, məşədi Allah verənə istər istəməz gözləri faytonda olan şeylərə baxaraq xoş gəlibsiniz. Allah qəbul eləsin deyib qarınca kimi faytona daraşdılar. Məşədi Allah verən bunların xasiyyətlərini yaxşı bilirdi. Ona görə şeylərin hamısını bircə adama tapşırdı. Qeyrilər kənara çəkildilər. Məşədi Allah verən və gülbadan darvazadan girib bir ağacın altına palaz saldırtdılar. Bunlar yavaş-yavaş yerləşməkdə ikən qeyriləri də bir-bir 2-1 -bir, -bir gəlirdilər. Pirin mollası qara, nazixət, boynu albuxara torbasına oxşuyan orta boy, qoyun göz, qara əbalı, mollacəfərqulu xan ilə salamlaşırdı. Xan ya, xoş gəlibsiniz. Allah qəbul əsins sözlərini deyirdi və qonaqlara yer göstərirdi. Molla Cəfərqulu rəhimli adam idi. Bu nəyinki adamlara və hətta heyvanlar üçün də yer düzəltmişdi. Bağlı bağçalı 2 mərtəbəli evin dal tərəfində uzun bir saray tikmişdi. Heyvanları orada bağlayıb hər kəs arpa samanını heyvanın qabağına tökərdi. Həyət də isə gözəl bir yer idi. Alt mərtəbə tamâm qonaqlar üçün otaqlar idi. Üç mərtəbədə özü olardı. Fəqət qonaq çox olanda yuxarı da buraxardı. Çox lazım da olmurdu. Çünki həyətində böyük kölgəli ağaclar var idi. Fəqət bir az yağlı qonaq olanda Məşədi Cəfərqulu deyirdi: "Dünənnən sizin üçün filan otağı hazırlatmışam. Yağlı da burda yağı və yağ kimi şeyləri artıq gətirən adamlara deyərdilər. Məsələn, bir bişirim halvaya Bir girvənkə yağ lazımsa, 3-4 girvənkə yağ gətirən daha qalanını geri aparmazdı. Düyü də və qeyri şeylər də bunun kimi. Çünki adət belə idi. Artıq qalan şeyi pirdən aparmaq olmazdı. Hər nə qaldı, pirin malı hesab olunardı. Bu da Molla Cəfərqulunun zəhmətini artırardı. Doğrudan Molla Cəfərqulu qonaqlarından sonra Çox zəhmət çəkərdi. Dörd öküntü yığıb yerbəyir etmək çətin məsələ idi. Bir bu iş olsa yaxşı. Molla Cəfərqulunun qonaqlarından sonra yeni bir işi var idi. Axşam hamur çəkiləndən sonra gərək pirə bir baş çəkəydi. Kiçmiş şamları yerbəyir, nəzirləri ziyarət edəydi. Çünki gecə kim bilsin, bir də gördün günahkarın biri pirə əl uzatdı. Həqiqət pir açıqlıq bir yerdə idi. İki balaca kəndin arasında zorba qoz ağacının altında bir balaca gümbəz kimi şeydən ibarət bir yer idi. Əslində bu iki balaca kənd bir-birinə o qədər yaxın idi ki, bunlara bir kənd də deməy olardı. Və hər kəndə bir kəndin böyük məsələsi deməy olardı. Nə isə bu məhəllələr qədimdən ayrı kənd hesab olunurdu. Birin adı Z kəndi, o birinki Ə kəndi idi. Bu iki kəndin, daha doğrusu, bir-iki məhəllənin arasından bircə yol var idi. Gediş-gəliş, at-arabalar bu yol ilə olardı. Bu yolda, yəni Z kəndinə yavuq bir böyük qoza ağacı var idi. Pir də hamam bu qoza ağacının dibində idi. Zaten pir olmamışdan da bu qoza ağacı yayın istisində Adamları öz tərəfinə çəkərdi. Bunun böyük budaqları, budaqların enli yarpaqları ağacın altında genişli bir kölgə salıb da həm insanlar və həm heyvanlar üçün günün istisində sərin yorunuq məkanı və şiddətli yağmurda zorba bir günlüy olmuşdu. İndi isə bu qoza ağacı nəinki qırağ kəndlərdə və hətta şəhərlərdə də şöhrət qazanmışdı. Böy bir ziyarətgah olmuşdu. Xalq hər cümə gəlib Molla Cəfərqulunun bağçasında yiyərdilər, içərdilər, qurbanlarını kəsərdilər. Sonra kişilər bir dəstə, arvadlar da bir dəstə ilə pirə gedərdilər. Hər öz nəzirini müəyyən bir deşikdən salardı. Ürəyindən nə keçirərdi, ya pirin gümbəzindən öpərdi və yainki öpməzdi. Bu çox da vacib deyildi bəəndə olurdu öpməyəndə. Təqəssuq ağacının dibindən torpağı götürüb uşaqların alınlarına sürtmək vacib kimi bir şey idi. Qərvatlar deyərdilər, uşağa göz dəyməz. Vaxta ki xüsusi ziyarət tamam oldu, hər kəs nə diləməli isə dilədi, nə rüşvət verməli isə verdi. Molla Cəfərqulu gəlib pirin kəramətlərindən söyləyərdi. Arvadlar bir tərəfdən, kişilər o biri tərəfdən durub, Molla Cəfərqulu da arada sözünür deyərdi. Molla Cəfərqulu artıq dərəcədə dilli adam idi. Yəni natiq idi. Danışanda hamının fikrini cəlb edərdi və həmişə də ziyarətə gələnlərə nitq söylərdi və nitqini də başlayanda biraz mənalı, təsirli olsun deyə ya Əyyühə nəs sözləri ilə başlardı. indi də bu sözlərlə başlayıb dedi: "Eşidirəm. Deyirlər şəhərdə və bir neçə kəndlərdə xalq vəba naxoşluğundan qorxub dağa-daşa qaçmaq istəyir. Məbadə belə şeyhlər edəsiniz. Vəba Allahın əzabıdır və Allah Taala öz əzabını əməli salih olmayanlar üçün həmişə göndərir. Siz ki şükür Allah'a Əməli salih adamısınız. Namazınızı qılırsınız, orucunuzu tutursunuz və həmişə pirə gələnlərdansınız. Nə üçün qorxursunuz? Keçən il vəba naxoşluğuna mübtəla olmuş bir adamı tə kendinə bura gətirmişdilər. Dərhal bir kasa suyun içinə bu pirin torpağından salıb verdimişdi. Həmin saat şəfa tapdı. İndi nə üçün qorxursunuz? Allah azar verib dərmanını da yaradıbdı. Həqiqət əməli salih adamlar üçün molla bu sözləri hələ qurtarmamış, xalq böyük, kiçik yerə töküldülər. Qah ciblərinə, qah dəsmallara torpaqdan tökdülər. Dəsmal yerinə çarşab işlədən arvadlar çarşablarının bir küncünə torpaqdan götürüb düyün edərdilər. Balaca uşaqlar da böyüklərə baxıb torpaqdan götürərdilər. Bu əvlad Məşəddə Allah verənin tərənnümünə gətirib uca səsi ilə dedi: "Həzarat, mən də gələn elə kimi bu pirin hasarını çəkməyə və hasarın içində damdaş tikməyə söz verirəm." Məşəddinə bu sözlərdən sonra hər tərəfdən alqışladılar. "Çox sağ ol. Allah qəbul etsin. İnşallah qəbula keçər." Sədası eşidilirdi. Məşədə Allah verənin bu sözlərindən sonra cemaət dağıldı. Axşam araya gəlirdi. Piyada ziyarətə gələnlər yola düşdülər. Sonra atlılar faytonda, arabada gələnlər də evlərinə qayıtdılar. Yenə bir-birini qova-qova yolun tozunu qaldırırdılar. Hamı Şad Xürrəm evinə qaydırdı. Üzdə şadlıq görünürdüsə də, təqətd Bir neçəsinin üzündən pünham fikrini də bilmək olardı. Bir çoxunun fikri bu idi ki, görəy nəzrimiz haçan qəbula keçəcəydi. Bir çoxu da keçmişi görürdü. Dəmirqayanın arvadı Gülzar, qayınanası Pərzadla bir arabada gəlirdilər. Gülzar Pərzadə baxıb gözlərini çox kiçik görürdü. Rəngi də saralmış nəzərə gəlirdi. Gülzar ürəydə fikir edirdi: Hə, nəzirim qəbula keçibdi. Ancaq aypir, bir az səbir elə. Gedib evimizə çataq, yoxsa yolda qocanın canı çıxar. Əlimiz də heç yerə çatmaz. Məşəddə Allah verən də fikirsiz deyildi. Bu da hərdən bir oğluna baxıb dindirərdi. Hə, oğlum, qağa istəyirsənmi? Gedək şəhərə, sənə yaxşı at alacam. Eşək alaram. Hə, bala, Oğlum, at çox istəyirsən? Yay şey, balaca 4 yaşında cəbi atasına mat-mat baxardı. Bir söz də söyləməzdi. Məşədi qəsdən danışdırardı. Hərqa mümkün olsaydı, həllə ayağı üstə qoyardı. Görsün bəlkə gəzəbilər. Çünki Zərafat deyil, pirin hasarı və damdaş azının 2000-ə də xərc istəyirdi. Gülbadamın da özünə görə fikri vardı. Bunu da həkimin sözləri rahat qoymurdu. Həkim də demişdi: "Gərək müalicə oluna. Gərək ata-anası da müalicə oluna ki, gələcəkdə belə bir bədväx dünyaya gəlməyə." Bu sözlər Gülbadamın başından hərdənmir fırlanıb əvvəlincə hərinin halını və öz ağzının yarasını fikrinə gətirərdi. Fəqət 3-cü səbəbdən, yəni indiki hərinin əhvalından xəbəri yox idi. Doktor bunda da köhnəlmiş kifazarı tapmışdı. Gülbadam pirənəyinki inanmazdı. Hətta pirin adı gələndə əhvali büz bütün təğyir tapardı. Ürəyi sıxılardı. Məşədinin də hərdən bir ürəyi sıxılardı. Onun da başına hərdən bir qara fikirlər gələrdi. Bəlkə balama pirdən əlaj olmadı. Fəqət tez lənət şeytana deyib belə fikirləri özündən rədd edərdi. Belə bir qarışıq fikirlərdə bir məşədi deyil idi. Qeyrilər də hərdən bir xəyala düşüb tezlərən şeytana deyərdilər. Hətta bir neçə cavan oğlan, bir neçə dul kişi, bir neçə dul arvad özgə xəyallarla pirə getmişdilər. Fəqət Molla Cəfərquludan pirin kəramətləri barəsində sözləri eşidib bunlar da lənət şeytana deyərdilər. Nə isə Fikirlər, sirlər çox idi. Bir özləri bilərdilər, bir də bir az Molla Cəfərqulu. Molla Cəfərqulu doğrudan da bunların çox fikirlərini, sirlərini bilirdi. Molla Cəfərqulu ağıllı bir adam idi. Elmi ruhdan başı çıxardı. Doğrudur, Racidən başqa kitab görməmiş idisə də, həqiqət təcrübəsi çox idi. Elmi ruh da təcrübəyə bağlı bir elmdir. Bilirdi Heyvan ona görə heyvandır ki, haraya çəkərsən gedər. Bilirdi ki, heyvana bir yem lazımdı. Bilirdi ki, yem verə-verə ən böyük zorba bir yırtıcı heyvanları ələ gətirmək olar. Molla Cəfərqulu doğurdan da dünya görmüş adamı idi. Hər şeydən başı çıxardı. Bunun əsli İranlı idi. Əvvəllər kəndbəkənd gəzib Qafqazlılara meymun oynadardı. Sonra bunun əziz meymunu öldü. Bu vaxt Məhərrəmlik araya gəldi. Başına bir sarıq sarayıb Z kəndinə gəldi. Mən Mərsiyaxanam dedi. Z kəndinin xalqı üçün bu göydən düşmüş kimi oldu. Tamam məhərrəmi kişilərə və həm arvadlara mərsiyə oxuyardı. Doğrudan da yaxşı mərsiyaxan idi. Söz az bilirdisə də səsi yaxşı idi. Tez-tez zəngülə vurardı. Qızışanda özünü döyərdi köynəyinin yaxasını qırardı. Bu əhvalatı görüb xalq da qızışardı. Yəni məclis yaxşı keçərdi. Bir az zamanda Molla Cəfərqulu qeyri kəndlərdə də məşhur oldu. Bunu tərif edərdilər və digərdilər. Bunun zəngüüləsinə heç zəngüülə çatmaz. Tam 40 gün mərsiyə oxuyub yaxşı pul yığdı. Sonra mollalıq edərdi, dua yazardı bala baxardı. Hətta sonralar həkimlik də edərdi. Axırda yerini isti görüb z kəndindən bir arvad aldı. Bu arvaddan bir oğlu oldu. Adı Heydərqulu. Elə də deyil ki, Molla Cəfərqulunun tək bir oğlu ola. Xeyr, İranda bunun bir arvadı. Üç balaca qızı vardı. İranda meymun oynadan çox olmağa görə bunun sənədi orada işə keçmirdi. Uşaqlarını atıb Qafqaza gəlmişdi. Eşitmişdi ki, Qafqazda meymun oynadanlar yaxşı pul qazanırlar. Eşitmişdi ki, filan qumarbaz, filan dəllək, filan cibkəsən, filan lotu, daha nə bilim, filan-filanlar keçən Məhərrəmlikdə Qafqazdan 500 min 2000 manat pul gətiriblər. Və hətta eşitmişdi ki, Racidən Savayı bu filanlar üçün Tezə kitablar meydana gəlir və bu kitabları nəşr etmək üçün xüsusi mətbəələr vardı. Molla Cəfərqulu da özünə baxıb fikir edirdi. Mənim biliyim filanın biliyindən az deyil. Nə üçün mən oturmuşam? Nə üçün mən Qafqazlılara, nə üçün mən Qafqazlılara bilimi göstərməyirəm? Molla Cəfərqulu doğrudan da biliyini göstərdi və qafqazlılar da bunun biliyinə və zəngüüləsinə qiymət verdilər. İndi molla iki mərtəbə mülk sahibi və kəndin ən nüfuzlu adamlarından hesab olunur. Elə də insafsız adam deyil ki, İranda ki uşaqlarını yada salmasın. Xeyr, hərdən bir fikrinə düşürdü ki, kağız yazsın, əhval soruşsun. Fəqət uşğlunun çoxluğundan kağız yazmadı. Unudardı. Həqiqət, məşədə Cəfərqulunun işi çox idi. İndi odur, pirə gələn qonaqlardan sonra həyəti gərək təmizləsin. Qalan yağı, düyünü, əti, kömrü, odunu yerbəyir etsin. Ondan sonra pirin gizlin, balaca qapısını gərək ki, açıb nəzirlərə baş çəksin. Bu cümədə Mollacəfərqulu qonaqlarını yola salıb Axşam vaxtı saqqalını tumarlaya-tumarlaya pir tərəfə xüsusi ziyarət üçün gedirdi. Pirdən gələnlər də indi evlərinə çatıp yorunuq alırlar. Məşəddi Allah verən də evində oturub axşam çayı içirdi. Bəhərdən bir gedib oğluna baxırdı. Görsün pirdən sonra əhvalı necədir. Gecə araya gəldi. Gülbadam özünə, ərinə və uşağına yer qayarıb yatdı. Məşəddə Allah verən də uzandı yatsın. Fəqət yata bilmədi. Pirə getməklərini, Molla Cəfərqulunun nitqini və pirin kəramətlərini başından keçirirdi və hərdən bir "Çox şükür Pərvərdiyarə" deyib balasının halına yanardı. "Çox şükür Pərvərdiyarə" deyidsə də, balasının dərdinə dərman pirdən gözləyirdi. "Şükür sənə Pərvərdiyarə" ya "Çox şükür Pərvərdiyarə" sözlərinə o qədər ağzı öyrənmişdi ki, bu sözləri yersiz də işlədirdi. Bu şeyə diqqət edib və haman şeyin varlığını Allahın qüdrətindən bilsin, düşünsün, sonra şükürlər etsin. Xeyr, belə deyildi. Hər şeyi Allah yaradıbdı sözlərini tutuğuşu kimi təkrar edərdi. Təqəss bütün vücudu ilə bunu düşünməzdə. Heç olmazsa bədəninə diqqət edib Dəqiqədə 75 dəfə tıq-tıq edən ürəyinin döyünməsini eşidə idi və bu ürəyinin dayanmağı bütün bədənin heç bir şeyə yaramadığına səbəb olmağını düşünsə idi. Yox, bu məşədi Allah verən üçün çətin bir məsələ idi. Ləmahələ bağçasında bitən güllərin, ağacların həyatına bir fikir verəydi. Yarpaqlar saralır, tökülür, Yenə yaşıl yarpaqlarla ağaclar bəzənir, çiçək şey açır, çeylər tökülüb qırmızı almalar ağaclardan sallanır. Buna da diqqət edib bu həyatda da gündə 100 dəfə şükür etdiyi pərvərdigarın qüvvətini, qüdrətini hiss edə bilmirdi. Nə olardı? Palasına olan məhəbbəti təhlil edəydi. Bəlkə bu məhəbbətdə Allahını hiss edəydi. Bir az fikirləyəydi ki, 4 yaşında bir böyrü üstə düşmüş, dilsiz, ayaqsız bir vücuda başladığı məhəbbət hissi hardan gəlib bunu tapdı. Bu məhəbbətin təbiə olması düşünsəydi, Allahla öz arasında olan rabitəni də hiss edərdi. Bunu düşünmək məşəddə Allah verən üçün mümkün değildi. Yəni dürüstünü demək, məşəddə Allah verəndə də günah yox uydu. Zavallıya gözü açılandan Beyni işləyəndən indiyə də bu nazik mətləbi düşündürən olmamışdı. Eşitmişdi ki, peyğəmbər imam gəlib gediblər. Fəqət bunları kim və nədən ötürü göndərmişdi? Bu məsələ məşəddə Allah verən üçün qaranlıq qalmışdı. Gördüyü, eşitdiyi axund, molla bunlar da zavallını Allahından kənar salmışdılar. Filan şeyi etsən Allah səni yandırar. Filan əməl səndən üz verərsə, o dünyada Allah sənə filan əziyyət edər. Daha nə, nə. Daha düşünmürdülər ki, qorxutduqca yazıq məşədi Allah verən öz Allahından kənar olurdu. Rabitə pozulurdu. Məşədə qorxudan savayı bir şey bilmirdi. Saldatdan, qaradovoydan qorxu çəkirdi. İnsan təhriklədiyi qanunlardan qorxu çəkirdi. Allah göndərdiyi qanunlardan qorxaraq daha düşünmürdü ki, qorxu məbuda yavuqlaşdırmaz, uzaq salar. Nə olardı ki, buna deyəydilər: "Allah adildir. Hamıya bir gözlə baxır. Allah mərhibandır, hamını sevər, bəslər. Xeyr, məşəddi Allah verənə Allahını oruc, namazla tanıtmışdılar. Fəqət deməmişdilər ki, Allahı tanımasan Namaz orucun da heç. Əvvəl deseydilər, çalış. Allahın sifətlərini bil. Adil, mərhiban ol. Hamını sev. O vaxt Allahına yavuqlaşarsan, yavuqlaşıb da ona məhəbbət bağlarsan, bu məhəbbət səni namaz qılmağa, oruç tutmağa, qeyr-yaxşı əməllər etməyə də vadar edər. Düşünmədilər ki, qanunla, qorxu ilə dürlü-dürlü dürlü vədlərlə Həqiqi məhəbbət meydana gəlməz. Həqiqi məhəbbət üçün görmək, düşünmək, hiss etmək lazım gəlirdi. Bu da mümkün idi. Gündə 1000 dəfə hər addımında məşədi istəsəydi, həqiqi Allahını görərdi, düşünərdi və hiss edərdi. Daha lazım değildi dey ilə. Namaz qıl, özü qılacaqdı. Sevdiyi, həqiqi məhəbbət bağladığı məbuda özü səcdə edəcəkdi. Ona yavuğlaşmağa çalışacaqdı. Namaz vaxtında daha rüşvət verməzdi, rüşvət istəməzdi. Fəqət bunu deyərdi: "Pərvərdiyarə, səni bilmək, düşünmək üçün asan və düz yol göstər." Biçarə məşədi Allah verən uşaqlıqdan göz açıb düz yolu mərsiyəxanlardan öyrənmişdi. Böyüyəndə də yenə mərsiyəxanlardan və yenə mərsiyəxan kimilərindən Bunlar isə həmişə deyərdilər. Filan əməl edərsənsə, filan duanı 40 dəfə oxuyarsansə, Allah Tala sənə filan şeyi verəcəyidi. Uşaqlıqdan bu sözləri eşidən, bütün tərbiyəsinin bünövrası bu sözlərlə tikilən bir vücud müəyyən müqəddəs bir məbuda səcdə edə bilərdimi? Belə bir tərbiyədən sonra nə üçün də Molla Cəfərqulunun pirinə pənah aparmıydı? Həqiqi Allaha Həqiqi məhəbbət bağlamış olsaydı, pirə və pir kimi şeylərə səcdə edərdi mi? Həqiqi Allahını tapmış olsaydı, yəqin ki, onun qudratı ilə meydana gələn elmin qədir qiymətini bilərdi və bilib də bədbəxt oğlunu, özünü və arvadını müalicəsiz qoymazdı. Nə isə, məşəddə Allah verən yenə axırıncı dəfə pirin kəramətlərini fikrindən keçirib yuxuya getdi. Namaz vaxtı naz qalmışdı. Məşəddə Allah verən yerindən dik atıldı. Uşağa yatan tərəfə baxıb gördü ki, cəbi yatır. O yan bu yana boylandı. Yenə şükürlər etdi. Sonra tələsik gülbadamı səslədi. Ay qız, gülbadam, gülbadam, gülbadam oyanıb elə fikirlətdi ki, uşaq ağlayır. Gördü yox, uşaq yatır. Fəqət əri başında araqçı Bir köynəkdə yerində oturub deyir: Ay qız, mən yuxudan sərəsəm durdum. Bir yuxu gördüm. Allah xeyirləsin deyib Gülbadam qulağazdı. Gördüm cəbini bir gün, bir gecə pirə qoymuşuq. Sonra görürəm pirin divarı yarıldı. Uşağım yürəy-yürə -yürə üstümə düşdü və dedi: Atam, şəfa tapdım. Mən də qucaqlayıb öpürdüm ki, oyandım. Gülbadam başını aşağı salıb Allah xeyir eləsin dedi və başını tez balışa atdı. Məşəddə Allah verən dedi: "Arvad, nə yatmaq vaxtıdır? Bilirsənmi, bu yuxu nə yuxudur, Gülbadam? Ay kişi, yuxum gəlir. Qoy yataq." deyib daha söylənmədi. Fəqət yatmanda Məşəddə Allah verən bir az oyan bu yana baxıb uzandı yatdı. Gülbadam isə Üzünü məşəddədən çöndərib gözlərini yumdu. Yuxuya gedə bilmədi. Məşəddənin yuxusu Gülbadamın tamam maşisini göz qabağına gətirdi. Gülbadam əl-kəndində anadan olmuşdu. Uşaqlıqda çiçək mərəzinə mübtəla olmağı üzündən məlum idi. Fəqət nazik çopur idi. Uzaqdan çopurluğu nəyə ki məlum etməzdi. Hətta bir az da üzünü gözəl göstərərdi. Gülbadamın çopuru dərin olsa idi də üzünə əyiblik etməzdi. Çünki onun böyük, ala, uzun kirpikli gözləri üzündə tamam əyibini örtürdü. Doğrudan da bu gözlərdə qeyri-bir hissî məlamət var idi. Uzunboy, ağbəniz, alagöz Gülbadamı qız ikən kənddə çox adamlar istəyirdi. Fəqət anası tələsməzdi. Gülbə adam 10 yaşında ikən atası öldü. Anası Nənəcanın tərbiyəsində qaldı. Nənəcan mamalıq edib qızını saxlardı və yaxşı da saxlardı. Qızını artıq dərəcədə sevərdi. Başına dolanardı və mümkün olan qədər çalışardı ki, qızı atasının yoxluğunu hiss etməsin. Nənəcan ağıllı, işsevən, zəhmətkeş, mehriban, qeyrətli bir arvad idi. Əri öləndən sonra mamalıqdan başqa ona buna iş də tikərdi. İşdən, zəhmətdən qorxmazdı. Bir qadından ötəri ərə getməkdən dul yaşamağı əfsəl bilərdi. Əri öləndən sonra çox adamlar istədi, getmədi. Və nə içində istəməyə idilər. Bir kişicə pul qazanırdı. Arvad pulu ilə, arvad zəhməti ilə yaşamaq istəyən kişilər də az değildi. Faqət nənəcan qızını çox istəyirdi. Bilirdi ki, ərə getsə qızının günü olmayacaqdı. Və bir də nənəcan vəfalı arvadı idi. Yaxşı ərdən sonra getməyinə özünə əyib bilərdi. Daha doğrusu, nənəcanın özünə görə fəlsəfəsi var idi. Fikir edərdi. Ərə getmək borcdursa, getdim. Borcu verdim. Arvadlar doğançaqları keşməkdən ötürü ələ gedirlərsə, Mənim ona ehtiyacım yoxdur. Özüm qazanıb özüm də yiyirəm. Kişinin yaxşısı da var, yamanı da. Bəlkə bir yaman adama rast gəldim. Yox, yaxşısı budur ki, öz əlim öz başımdadır. Tək bir qızım üçün gərəkdir işləyəm. Onu xoşbəxt edəm. Sonra ölsəm də arxayın ölərəm. Kənddə tərbiyə tapmış elimsiz bir arvaddan belə bir fəlsəfəni göstərmək çətin görünsə də, fəqət tapılırdı. Bu hələ heç Gülbadam hərdən bir gəlib deyərdi. Anacan, mən filan yerdən keçirdim. Yel vurub çarşabma açdı. Filan kəstə keçirdi, məni gördü. Ey pis yoxdur qızım, deyib Nənacan qızını sakit edərdi. Adamı görəndə yiməzlər. Sən çalış ki, adına bir söz deməsinlər. Yoxsa gördülər, görmədilər, boş sözlərdir. Mən, qızım, çoxdan bäri mamalıq edirəm. Məni çox adam da görübdü və görür. Mən gecələr yat kişilərlə ağrı çəkən arvad üstə tək gedirəm. Fəqət bu vaxtadək bir adamın hünəri varmı mənim adına bir pis söz desin, həqiqət nənəcan artıq dərəcəli namuslu, həyalı bir arvad idi. Ona görə də tam kənddə onu yaxşı arvad bilərdilər və hörmətini saxlardılar. Bu minval Nənəcan qızını böyüdüb 18 yaşında ərə verdi. Gülbadamın əvvəlki əri Molla Cəfərqulunun qardaşı Məşədi Həsənəli idi. Məşədi Həsənəli qardaşının dəstgahını eşidib İrandan Qafqaza gəlmişdi. O vaxt Molla Cəfərqulu hələ mollalıq, mərsiyəxanlıq edərdi. İndiki olduğu yerdə bir balaca evi vardı. Qardaşına da bir balaca baqal dükanı açmışdı. Dükanın mayası da Molla Cəfərqulunun idi. Çünki özü savatsız olmağa görə əlindən özgə bir şey gəlmirdi. Doğrusunu demək, Həsənələr Qafqaza gələndə bir az səhv etmişdi. Elə bilirdi ki, Qafqazlılara savatsız adam da ələ sala bilər. Gəldi, gördü ki, xeyr, elə deyil. Ləmahələ gərək racinisinə də oxumaq bilsin. Nə isə Qardaşının adına sanna layiq değildi ki meyvun oynatsın. Naçarlıqdan Molla Cəfərqulu buna bir dükan açdı və dükanda yaxşı işləməyə başladı. Axırda bir az özünü düzəldəndən sonra gülbadamı istədi. Çox istədi, anası vermədi. Çox istəməyin də səbəbi vardı. Bilirdi ki, ananın tək qızıdır və anadan sonra bir az palmulda qalacaqdı. Hətta bu işin xatirəsi üçün möminlər cərgəsinə daxil olmaq fikrindəyikən bir az pul düzəldib Xorasan'a getdi. Xorasan'dan qayıdandan sonra böyük vasitələr salıb bir gücbəla ilə Gülbadamı aldı. 2 il Gülbadamla ömrünü sürüb öldü. Deyirdilər, "Güya Xorasan'dan azarlı gəlmişdi. Orda güya 2 pazarı tapmış imiş. Doğurdan Qorasına getməmiş, boynu albuxara torbasına oxşar, canlı, uca boy, qoyun göz, burnu biraz yekək kişidir. Özünün də 30 yaşı olardı. Nə isə Həsənəli Məşəddi Həsənəli olandan sonra gah yara çıxarardı, gah burnundan şikayət edərdi. Gah gecələr ayaqlarının ağrısından, sümüklərinin sızıltısından yata bilməzdi. Axırda burnunda yara əmələ gəldi və burnu ortadan çökgəldi Sonralar Gülbadamın da ağzında bir yara peyda oldu. Nə yara isə bilinmirdi. Fəqət şəhərdəki həkim onun dərmanından buna də verərdi. Çox keçmədi, məşəddə həssənəli yaman bir dərtdə canını tapşırdı. Bir il ondan müqəttən Gülbadamın anası dünyadan getmişdi. Gülbadam əlindən sonra bir ay qayını Molla Cəfərqulunun evində qalıb Qoca əmisinin evinə köçdü. Belə tez köçməyinə səbəb var idi. Bir gün Gülbadamın əmsi naxoşluyub Molla Cəfərqulunu çağırdı ki, müalicə etsin. Qoca kişi biraz artıq yeyib zərərini görmüşdü. Biraz qusurdu. Günbatan vaxtı Molla Cəfərqulu əminin yanına getmək istədi. Gülbadam da təvəqqü etdi ki, bunu da aparsın əmisinə lazım olarsa qulluq etsin. Folasə, ikisi də yola düşdülər. Bunlar gəlməkdə, əminin də mərəzi bitməkdə. Xoş beş edib oturdular. Sonra çay içib evə qayıtdılar. Əmisi mə kəndində olmağa görə yolları qoza ağacının yanında idi. Molla Cəfərqulu gecə vaxtı həmişə cibində şam və spiçka gəzdirərdi. Fəqət lazım değildi. Çünki yol məlumdur. Düz bir yol idi. Bunlar yavaş-yavaş gəlirdilər. Qoza həcinə çatanda Molla Cəfərqulu yalandan büdrəyib yıxıldı. Ürəyi təmiz, rəhimli Gülbadam vahi edib onun qolundan tutdu. Molla Cəfərqulu qızışmış heyvan kimi Gülbadamın boynundan sarılıb öpdü və dedi: Mən sənin dərdindən ölürəm. Gülbadam özünü itirib uca, dəhşətli bir səslə vay edib qəşəttdi. Molla Cəfərqulu bir dəqiqəlik özünü itirib gülbədamdan bir neçə atdım geri çəkildi. Əz qaza gülbədamın səsini kəndin kənarından keçərkən bir adam eşidib səslənirdi. Ay adam, kimsən? Molla Cəfərqulu görür ki, haman səslənən adam qaranlıqda qoza ağacına tərəf hərəkət edir. Molla Cəfərqulu ətəyinin altında tez şamı yandırıb o sahaçının dibinə qoydu və başladı namaz qılmağa. Bu adam çoban dünyamalı idi. Yavuqlaşıb gördü ki, bir arvad yerə sərilmiş, hərəkətsiz uzanıbdı. Mollacəfərqulu isə namaz qılır. Şam da qibləsidir. Çoban: "Nə olubdu?" deyə soruşdu. Mollacəfərqulu namaz üstündə cavab verməyib, qurtarandan sonra ağlamağa başladı və dedi: Təzim. Təzim et, qardaş. Bu pirdir. Biz yolla gedirdik. Gördük burda şam yanır. Ağaca yavuğlaşanda ağacdan səs çıxdı. Bu zavallı arvad tap gətirə bilməyib, qəş ilədi. Çoban bunu eşidicək, dizləri üstə çöküb yeri öpdü. Ağladı. Atamınam sənə qurban deyib, alnını torpağa qoydu. Və sonra ayağa durub dedi: Gedin bu saat adamlara deyim ziyarətə gəlsinlər. Molla Cəfərqulu dedi: "Yox. Pir tapılanda qayda bundadır ki, əvvəl biri tapan adam özü gərəkdir cəmaatı yığıb nağıl edə. Qeyri bir adam xəbər verərsə pir yox olar. İndi sən get, özün də dalına baxmıyasan. Evdə danışa bilərsən. Ancaq pirin varəsində bir söz də söyləməsən, sabah bunun duasını oxuyub elan edəcəm." Çoban tez durub getdi və molla dediyinə də əməl etdi. Çoban bir qədər getmişdi. Gülbadam yavaş-yavaş ayılıb başının üstə Molla Cəfərqulu nu gördü. Tamam bədəni istirabda ikən ağladı. Molla Cəfərqulu bunun ayaqlarına düşüb yalvardı və çobanın əhvalatını nəql etdi və dedi: "Aramızda olan əhvalat açılmasın" deyə mən buranı çobana pir nişan verdim. İndi sən Qurana and iç ki, bu sirri heç kəsə öləndək deməyəcəksən. Gülbadam çox da fikir eləmiyib, dedi: Sənə and verirəm Qurana. Mənə əl vurmayıb salamat evə buraxasan, mən də Qurana and içirəm ki, sənin bu hiyləni öləndək açmayacam. Mənim ismətim mənə hər şeydən qiymətlidir. Bu sözlərdən sonra qalxdı və heç bir söz söyləməyib ev tərəfə yəriş etdi. Molla Cəfərqulu da dinməz söyləməz, dalınca gəlirdi. Ertəsi gün Molla Cəfərqulu pirin tapılmağını mərhilə ilə elan etdi. Gülbədəm isə şeylərini yığıb əmisinin evinə köçdü. Molla Cəfərqulunun arvadı, molla tutdu, Gülbədəmin çox oyan bu yanına keçdi ki, bunun tez tələsik köçməyinin səbəbini bilsin. Fəqət əmim yalqızdır baxanı yoxdu sözləri ilə canını qurtardı. Zaten Molla Tutu Gülbadamın köçməyinə çox şad idi. Çünki ərinin Gülbadama olan mehribancılığını görürdü və hiss edirdi. Gülbadamın əri öləndən sonra bu mehribancılıq daha da artmışdı. Molla Tutu Gülbadamın tərəfindən arxayını idi. Çünki Gülbadamı ürəkdən təmiz adam bilirdi. Bəki ərinin vicdansız bir hərif olmağını da çox yaxşı bilirdi. Yenə necə olsa fikir edərdi. Bəlkə əri gülbadama aldı, çünki Molla Tutudan Molla Cəfərqulunun tək bir oğlu vardı. Hətta qardaşı öləndən bir neçə gün sonra övlad barəsində bir balaca söhbət də olmuşdu. Molla Tutu isə bunun hələ belə dərin məsələləri tez başa düşərdi. Yəni bir çətin də məsələ yox idi ki, başa düşməsin. Molla tuttu kişilərin xasiyyətini bilirdi. Bilirdi ki, ciblərində bir az artıq pul olanda arvad fikrinə düşərlər. Xüsusən öz ərini yaxşı tanımışdı. Hələ qardaşı sağ ikən Molla Cəfərqulunun başından hərdən bir qara fikirlər keçərdi. O deyildi ki, qardaşının ölməyini istəyirdi. Xeyr, qardaşı yaman mərəzə də ucar olmuşdu. Ona biyanan hərdən bir fikir edərdi. Pəkcə birdən öldü sonra gülpadam necə olsun. Molla Cəfərqulu özünə qeyrətli müsəlmanlardan hesab edərdi. İstəyirdi ki, İslam milləti artsın. Hətta Molla Tutunun qulağını doldurmaq üçün qardaşı öləndən sonra hərdən bir söhbət açıb deyərdi. Bilirsənmi, İslamda bir çox şey var ki, biz ancaq onu lazımınca anlamamışıq. Məsələn, 2 3 Dörd arvad almaq məsələsi böyük əhəmiyyətli bir məsələdir. Heyfa ki, biz başa düşmürük. Bunun əsl səbəbi budur ki, İslam milləti çoxalsın, qüvvətli olsun, mollat tutuda, çünki məriseyxanlıq edərdi. Ona binaən belə nazik mətləbləri tez düşünərdi və onun cavabında həmişə deyərdi. Çox oldu nə xeyri? Odur, bir oğlum var. Yaxşı Quran oxumaq da bilmir. Molla Tutunun fikrincə, bir müsəlman ki, Quran oxumaq bilmədi, bütün müsəlman olmazdı və həmişə arvadlara deyərdi: "Ey, uşaqlarına Quran oxutmayan analar, o dünyada nə cavab verəcəksiz?" Doğrudan da bunun sözləri təsirsiz qalmazdı. Bir də görərdin səhəri ananın biri qorxub qızını Molla Tutunun yanına göndərdi ki, Quran oxutsun. Əlbəttə, Quran oxumaq istəyənin Əvvəl çərəkə qurtarmağı var. Sonra Quran başlamağı və sonra Quran qurtarmağı. Bunlar da hamısı müəllimənin, yəni Molla Tutunun zəhmətinə bağlı bir iş idi və yaxşı da işə keçirdi. Nə isə Molla Cəfərqulu belə söhbətləri açanda Molla Tutu aciz qalmazdı. Fəqət bununla belə Gülbadamı da gözündən buraxmazdı. Hara getsə idi Gülbadamı da özü ilə aparardı. O onu təki evdə qoymazdı və ərinin də hərəkətlərinə dörd gözlə baxardı. Bir az əri Gülbadamın üzünə xoş baxsa idi, üç günlərlə yeməzdi, içməzdi, donğuldanardı. Belə əhvalatlarda Gülbadamın əri öləndən sonra tez-tez olardı. Molla Cəfərqulu çox mərhibancılıq edərdi. Hətta hərdən bir paltarlıq da alardı. Molla tutu acıqlananda deyərdi. Arvad Allah heç kəsi yiyəsiz etməsin. Onun bu saat ürəyi sınıqdı, alanı yoxdu deyib keçərdi. Gülbadam isə öz-özünə deyərdi. Bu mənim ərimin qardaşıdır. Məni öz balası kimi istəyir. Hətta hər dən bir fikir edərdi. Mənə quru çörək versələr burdan getməyəcəm. Onsuz da bunlara qulluqçu lazımdır. Mən də bunlara qulluqçu əvəzinə işlərəm, günümü keçirərəm. Doğurdan da Gülbadam işsevən Zəhmətkeş bir arvad idi. Evdə qalarkən səhərdən axşama də işlərdi. Faqətəri öləndən sonra Molla Tutunun məcburi quyruğu olmuşdu. Molla Tutu evdə tək qalmasın deyə qayını öləndən sonra ərinin qorxusundan Gülbadamı özü ilə həmişə aparardı. Molla Cəfərqulu da bunu xoşlamazdı. Hətta bir gün dilə gəlib dedi: "Canım, özün gedirsən, Gəlinəsi də evdə qoymursan ki, vaxtında çayımı verə. Fəqət belə sözlər Molla Tutunun qulağına girməzdi. O gecədə bir fürsət idi. Molla Cəfərqulunun əlinə düşmüşdü. Xəbər gəldi ki, Qılbadamın əmsi yaman haldadır. Molla Cəfərqulunu çağırır. Haman gündə Molla Tutunun biraz keyfi yox idi. Çünki gündüz mərsiyə oxuyub çox çığırbağır etmişdi ki, məclisi ağlatsın. Pul yığılan günü idi. Nə isə bunları bir yerdə buraxdı. Buraxıb da ərinin tamamilə hiləsinin açılmağına səbəb oldu. Molla Cəfərqulu hələ Əmsiq ilə gedən baş istəyirdi başlasın. Sonra fikirlətdi ki, qülbadamın halına müvafiq yarayan iş deyil. Hətta fikrindən bu da keçdi. Əmi yaman halda olursa, orada qalsınlar. Çünki bunlardan başqa Əmsiq ildə heç kim yox idi. Nə isə Molla Cəfərqulu bir ayın, bəlkə də daha çox vaxtın ərzində bəslədiyi fikirləri əl açsızlıqdan tap gətirə bilməyib, qozahacının dibində aşkar etdi. Aşkar edib də gülbadam kim olduğunu düşündü. Molla Cəfərqulu arvadlara həqir bir nəzərlə baxan kişilərdən idi. Fikir edirdi. Hələ qızların varəsində bədgüman olmaq yaxşı deyil. Dul arvadda nə var? Nə içində olmasın? Həqiqətən düşünə bilərdi ki, arvadın yaman yola düşməyinə çox-çox çox ağır səbəblər lazımdı. Pozğun əxlaqı, çirkin tərbiyəsi, paslanmış beyni nazik bir mətləbi düşünməyə qoymurdu. Qoymurdu ki, arvadın ruhuna yavuqlaşıb da arvadda olan gizlin xəzinəni bilsin, düşünsün. Düşünsün ki, arvad ancaq məhəbbətinin qurbanı ola bilər. O bilərdi ki, namus meydanında Kişi ilə arvadda böyük fərq var. Qız məhəbbətinin qurbanı olub da bir çox vaxt əvvəlincə halından ikinci hala düşməyinə heyifsilənər. Yanar, qovrulur. Oğlanınsa heç halına təvaffüt etməz. Qızda olan bu his bir çox arvadda kök salıb. Arvad olduqda da bu his onun çox vaxt təmiz qalmağına səbəb olar. Kişilər yanında qadınların mərtəbəsini ucaldan bu his Arvadların kişlər haqqında həqir bir nəzərdə olmaqlarına da səbəb olar. Əlbəttə, Mollacəfərqulu bunları düşünsəydi, birdən birə palçıqlı əlləri ilə qırbadamın boynundan qucaqlamazdı. Zəhərli dodaqları ilə onun üzündən öpməzdi. Bu vaxtədək mömin, müqəddəs, Allah bəndəsi xəyala gələn Mollacəfərqulu bir dəqiqədə Gülbadam üçün dəhşətli bir ilan olmağını düşündümü? Ya yox, düşünmədi. Düşünsəydi, xalqdan qorxub dərhal pir yapmazdı. Gülbadam tək bir vicdanından çəkinib təmiz qalmağını tələb edərkən, molla fəqət keçəcəyini və bu məsələdə xalqın nəzərini fikrindən keçirib dərhal yalvardı və and verdi ki, bu sir açılmasın. Gülbadan uşaqlıqdan indiyədək tam başından keçənə göz qabağına gətirib indi əri Məşədi Allahverənin yuxusuna öz yanında gülürdü. Fəqət bilmirdi ki, bu yuxu onun rahatsızlığına və axırda daxili bir inqilabın tövrənməsinə səbəb olacaqdı. Məşədi Allahverən səhər namazını qıldı, çayını içib dükana hazırlaşırdı. Adət üzrə balasının yanına gəlib danışırdı. Yəni özü deyirdi, özü də eşidirdi. "Yaxşı balam, nə alım, nə gətirəm?" Bu sözlər həmişəki sözləri idi. "Fəqət bu gün, inşallah bir həftədən sonra ayaq tutup gəzsərsən, mənimlə dükana gedərsən sözlərini də artırdı. Bu sözləri deyib getdi. Qapıdan küçəyə çıxdı. Gördü qonşularından bir neçəsi yığılıb söhbət edirlər. Bunu görüb çağırdılar və dedilər: "Məşədi, eşidirsən?" Deyirlər Molla Cəfərqulu bu gecə ölübdü. Ay kişi, nə deyirsiz? Elə şey ola bilməz. Dünən bir yerdə değildikmi? Sağ və salamat, indi nə oldu ki? Deyirlər özü də vəbadan ölübdü. İnanmıyasız, deyib Məşədi biraz da gülümsündü. Hər halda doğrudan ölübdürsə, qeyri bir səbəbdən ölübdü. Vəbadan ölməyi yalandır. Xeyr, xeyr. Bu saat tədarük üçün pirdən adam gəlibdi. O söyləyirmiş. Hətta deyiblər, öləndə deyirmiş. Məni pir çağırır. Məşədi bir az fikrə gedib dedi: "Hə, bu ola bilər. Xoşbəxt adamıymış. Allah rəhmət eləsin. Ay kişilər, o pirin kəramətlərinə daha sözümü deməyolar." Bu sözləri deyib Məşədi tələsi dükanə getdi. Sonra dükanə gələn adamlara Molla Cəfərqulunun ölmək əhvalatını söyləyirdi və axırda da Hoşper timiş. Allah rəhmət eləsin. Pirlər pir çağırıbmış sözlərini təkrar edirdi. Molla Cəfərqulunu bu balaca şəhərdə demək olar ki, tanımayan yox idi. Çünki balacıdan böyüyə kimi pirə getmişdilər. Bunu qonaqsevər pir sahibi bilirdilər. Bir çox adam da dəfin günü pirə getmişdi. Burda dürlür-dürlü danışıqlar vardı. Kim idi yirdi namaz vaxtı ölübdü. Kim idi idi keçə qayda üzrə pirə ziyarətə gedibmiş. Pirdən güya bir səs gəlibdi. Sənin axır məkanın buradır. Güya bu sözlərdən sonra qorxub evə gəlibdi. Ürəyi çatlıyıbdı. Nə bilim daha nələr söyləyirdilər. Fəqət önünü yuyanlar fikir edirdilər. Belə bir sağlam, ətli canlı adam əcaba nə üçün bir gecənin ərzində belə tez ərisi? Nə üçün bunun gözləri belə dərinə düşsün? O vurdu illərlə mərəs çəkmiş Naxoşun ovurdu kimi batsın. Bu sirri heç kim bilməsəydi də ev adamları yaxşı bilirdilər, xüsusən ev qulluqçuları. Qədi Almaz və qulluqçu qız Pəri o gecə səhərə kimin yatmamışdılar. Pəri tez-tez zilyən tökərdi. Almaz da mollanın gah ayaqlarını o vardı, gah belini, gah əllərini. Ay ayaqlarım yığışır deyib bağıran da Almaz var qüvvəti ilə oyuşdurardı. Mollat tutu da işsiz deyildi. Gah onu gətir, gah bunu gətdirib ayaq üstə ora bura qaçardı və cındırlarla usumçusunu təmizlərdi. İşsiz gözə görünən bir molla Cəfərqulunun oğlu idi. Yəni o da işsiz deyildi. Gündüz atası pirin kəramətlərindən söyləyəndə yazında qalmışdı ki Pirin torpağı vəbal mərkəzində şəfa vericidir və eşitmişdi vəbada qusarlar və ayaqlar çən olar. Bu da fikir etdi ki, bəlkə atasını vəba tutubdu. Tez goz ağacının torpağından gətirdi. Bir kəsa suya torpaqdan salıb atasına verdi və dedi: "Ata, indicə gedib pirin torpağından gətirmişəm. Al bu suyu iç." Atası oğluna baxıb üzünü çöndürdü. Doğrudan da zarafat məqamı değildi. Ki ölürdü. Dərisi quruyub dili atəş kimi yanırdı. Oğlunun da zarafatı bir tərəfdən. Bu hində yarımcan Molla Cəfərqumunun ürəyindən bir şey keçdi. İstedi oğluna deyə: "Oğul, həkim, həkim, torpaqdan bir şey olmaz." Fəqət demədi. Qorxdu oğlu bu sözləri xalqa deyə. Xalq pirdən üz çöndürə və bunun da nəşi yerdə qala. Molla Cəfərqulu nahax yerə bu fikirlərə düşmüşdü. Çünki arvadı Molla Tutu bunların hamısını ürəyində düzəltmişdi. Molla Tutu görürdü ki, əri gedir. Fəqət necə etmək ki, əri ilə pir də getməsin. Nə tövr etmək ki, bu ocağın pirlə ruhani əlaqəsini həmişəlik saxlamaq. Molla Tutunu təşvişə salan fəqət bu fikirlər idi. Ona binahən səhər ağlaşmağa gələn arvadlar deyirdi. Bilirsinizmi, Molla Xoşbəxt adamdı. Həmişə adət üzrə gecələr yalqız pirin ziyarətinə gedərdi. Bu gecədə getmişdi. Bir də gördüm, ürəyi ağzından çıxmış, saralmış evə qayıtdı. Əhvalını soruşduqda dedi: "Arvad, başıma bir iş gəldi. Ziyarət edirdim. Birdən pirdən səs eşitdim. Axır məkanın buradır." dedi. Bu sözləri deyib, əlində biraz çabalayıb canını tapşırdı. Bu sözləri deyib arvadların üzlərinə baxırdı görsün, sözlərinin təsiri varmı? Əlbəttə, arvadlar da Mərsiyəxan tutuya inanmayıb kimə inanacaq idilər. Şükür pərvərdiyarə, şükür kərəminə, doğurdan da xoşbəxt adamıymiş deyib başlarını yırğaladılar. Bu sözlər arvadlardan kişilərə yayıldı. Kişilər həyəcana gəldilər. Pirin dərəcəsi mənası birə beş artdı. Bu vaxtadək pirə az inananlar indi piri bir müqəddəs yer bilirdilər. Fəqət arada hərdən bir vəba məsələsi baharəsində də zəyif, səyiv səslər eşidilirdi. Bu zəyif səslər zəyiflərdən çıxırdı. Ona görə təsirsiz qaldı. Hammı bir ağızdan mollanın yeri qozahaçının dibidir deyib şəhərdən gələn adamlar Kəndçilər ittifaq bağladılar və böyük bir təntənə ilə mollanı pirə verdilər və pirin ixtiyarını Molla Cəfərqulunun oğluna və Molla Tutaya tapşırdılar. Şəhərdən gələnlər bu əhvalatı şəhərə, kəndlərdən gələnlər kəndlərə yaydılar. Aradan dürlüdürlü -dürlü sözlər pırtladı çıxdı. Hər başdan bir söz. Axırda hətta bunu da deyən oldu ki, ya o gecə mollanın gözünə bir nur da görünübmüş. Məşədi Allah verən əlbəttə mollanın ziyarətinə getmişdi. Xalqın həyəcana gəlməyi bunu da həyəcana gətirmişdi. Pirdən evə qayıdıb Gülbadama istehsay ilə dedi: "Hə, sən elə qaşhəkimə. Nədir? Nə olubdu?" Bu sözləri deyib Gülbadam təəccüblə ərinin gözlərinə baxdı. "Daha nə olacaqdı? Get gör pirdən nələr söyləyirlər." Məşədi Allah verən tamam gördüyünü eşittini gülbadama nağıl etdi Gülbadam ancaq bunu dedi Pirin piryeri var həkimin həkim yeri Yox burda həkimin yeri yoxdur Mənim yuxum və bu əhvalat göstərir ki burda həkimin meydanı deyil Mənim balamı qurtarsa bir pir qurtaracaqdı Gerek də yuxuma əməl edəm Necə yəni əməl edəsən Gülbadam ixtiyarsız səsinə ucaldıb Balasını bəladan qorunmaq istəyən pişik kimi tam bədənli yığıldı. Necə ki yuxuda görmüşəm, elə də gərək edəm. Balamı bir gün, bir gecə pirə gərəkdir salam. Yox, mən balamı 1 saat da gözümdən uzağa vermərəm. Sən nağlın çaşıbdı. Doğrudur, ana balasını istər, lakin dindən, məzhəbdən də çıxmaq yaramır. Hangi din, hangi məzhəb? Canım Xalqın ağzını bağlamayacaqsan ki. Deyillər möcüz görübdü. Mollanın gözünə bir adam görünübdü. Sənin məkanın buradır deyib qeyb olubdu. Belə şeylərə inanmamaq dinə, məzsəbə şək gətirmək deyilmi? Bu möcüzəni kim görübdü? Kim söyləyir? Xalq söyləyir. Xalq kimin dilindən söyləyir? Mollanın. Bu xalqdan hansı biri bu sözləri molladan eşiddi? Arvad arvad bu aşkar şeydi. Möcüzü ancaq bir adam görər. Hamı görərsə, o möcüz olar mı? Allah öz qüdrətini ancaq seçilmiş adamların vasitəsi ilə bildirir. İndi bu rəhmətlik də görübdü, səsi eşidib qorxubdu. Tap gətirə bilməyib, ürəyi partlayır. Hamı əhvalatı da arvadına söyləyibdi. Gülbadam yenə də sual vermək istədi. Fəqət əri sözünü ağzında qoyub dedi. Daha tamamdı. Mən görürəm, həkimlər sənin beynini yiyiblər. Yox, tamamdı. Bu arvad dişi deyil. Arvadın ağlı belə şeyləri dərk edə bilməz. Təvəkkü edirəm belə şeylərə şək gətirməyəsən, yoxsa sənin şəkkin balamın bədbəxtliyinə səbəb olar. İnşallah bu cümə günü gedərik, bir gecəlik uşağa qoyarıq. İnşallah şəfa apar. Bu sözləri deyib Məşhədə evdən çıxdı. Gülbadam Xeyli vaq ayaq üstə qurmuş qaldı. Gözünə bir nöqtəyə dirəyib, dərin-dərin fikirlərə getdi. Sonra ixtiyarsız balasının yanına gəlib dedi: "Dilsiz, ayaqsız, ağlсыз balam" deyib yenə də ağladı. Cəbi matdım, matdım anasına baxırdı. Baxıb da güya istəyirdi desin: "Mənim ağlсыз, dilsiz olmağımın səbəbi siz valideynlər deyilsinizmi?" Zaten demədisə də Gülbadan bu sözləri həkimdən eşitmişdi. Faqət nə çara? İş işdən keçibdi. Həkimin bəlkə çare olar sözləri yenə heç olmazsa bir az ümid yol açırdı. Bəs bu pirməsləsi, daha doğrusu, ərinin yuxusu və yuxusuna əməl etmək istəməsi bu əhvalat Gülbadamı büsbütün dəyişirdi. Həlim, mehriban, təmiz ürəkli Gülbadam birdən birə şirə döndü. Hələ cümə gününə qalmışdı. Bu gündən ərinə sözlərinə cavab qaytarırdı. Belə bir cürətli olmağına özü də təəccüb edirdi. Özünü asan hesab edirdi. Ərindən başlamış hamını özünə düşmən bilirdi. İstəyərdi bir şey etsin, bir şeyi qırsın, dağıtsın, bir söz desin, faqat bir söz ki, onun acılığı bu xalqı yandırsın. Sonra istehzayla qəhqəhə çəkib, bunların üstünə gülsün. Bunların hamısını istəyirdi. Ürəyindən qovurdu, keçirirdi, beyni qaynayırdı. Fikir-fikri çaparaq qovurdu da, bütün bədəni istiraba salırdı. Hazır neftə basılmış bir quru ot idi, bir qığılcıma bənzidi. Doğrudur, bundan əvvəl də pirin adını eşitmək istəməzdi. Hətta arvadlar pir söhbəti edəndə bu içindən gülərdi, istehzə edərdi. Fəqət açıq-açığına deməyə ixtiyarı yox idi. Nə üçün ondan ötürü ki, Qurana and içmişdi? Bir məyirəm, Gülbadamın vicdanı bu vaxtədək pirin gizlin qalmasına necə davam edirdi? Özü görürdü. Kör, şiil, kar, çahotqalı, ki pazarı tutmuş, bu pirə pəna aparıb müalicədən bir mərrə üz çöndərmişdilər. Nə üçün bu biçarələrin bədbəxliyinin səbəb olurdu? Bu na xoş valideynlərdən Cəbi kimlərin dünyaya gəlmələrinə və Cəbi kimi müalicəsiz qalmalarına nə üçün səbəb olub da bu vaxtadək pirin sirrini açmırdı? Bilmirəm bu suallar Gülbadamın başından keçirdisə necə cavab verirdi? Bilmirəm. Fəqət bunu bilirəm ki, Gülbadam pirin sirrini 2 səbəbdən gizlədirdi. Bir səbəb öz namusunu qütmək, ikinci səbəb Qurana and içməyi idi. Namusunu, ismətini qorumaq üçün Gülbadan söyləməyirdi. Çünki fikr edirdi. Hər yəh əhvalatı açsa, ola bilsin bir çox adam bunun haman vaxt təmiz qalmağına inanmayalar. Bəlkə bir iş olubdu deyə özü də, əri də bədnam ola. Bu əhvalatı həmin gecə, yəqin ki həmin gecənin səhəri açıb deseydi, bəlkə inana idilər. Bu əhvalatdan bir neçə vaxt keçmiş, yəni bir şöhrət tapandan sonra Əhvalatın açılması həqiqət bir çox adamı şübhəyə salardı. Öz aləmində vaxtını keçirmiş idi. Fəqət nə üçün keçirtdi? Ondan ötrü ki, Qurana and içmişdi. Qurana and içməyinə də səbəb yenə bunun namusu oldu. Həmin dəqiqə Gülbadam da hiylənin ağibətini düşünsəydi, bəlkə də and içməyəydi. Fəqət həmin dəqiqə Gülbadamın ancaq fikri var idi. Namusunu saxlamaq, təmiz qalmaq. Zəhərli ilandan özünü filah etmək bundan savayı başqa bir fikri yox idi. Bu da Qurana and içməyinə səbəb oldu. Qurana and içəndən sonra da sir vermək gülbadam kimi inanmış bir adama asan değildi. Gülbadama tərbiyə belə verilmişdi. Heç bir şeyə and etməmək, xüsusilə Allaha və Qurana, bunlara and etdin, əməl etmək gərəkdir. Anası Gülbadama deyərdi: "Qızım, Olmaya olmaya Qurana and içəsən. Çox adamlar Qurana and içib, sonra antlarını pozub böyük bəlalara giriftar olublar. Bundan böyük ant yoxdur qızım, deyib həmişə təkrar edərdi. Uşaqlıqdan bu qulağında qalmışdı. Doğrudan da Gülbadam and içməyi sevməzdi. Xüsusən Qurana heç vaxt and içməzdi. Bu gecə ömründə əvvəlinci dəfə idi ki, ürəkdən Qurana and içdi. Ancaq bundan ötəri ki, təmiz qalsın, ilanın soyuq, çirkin əməllərindən xilas olsun. Bu da arvadların bir sirridir. Təmiz qalıb tərlan kimi gəzmək, bir çox heyvandan seçilməyən kişilərə aşağı baxmaq bir çox arvadın sirridir. Doğrudan da ertəsi gün Gülbadam bir ağır daşı üstündən atan bir zor, dəhşətli müharibədə qalib gələn pahlavan bir təhlükəli vaqeədən Qəss olan adam kimi özünü hiss edirdi. Fəqət bir söz də deyə bilmirdi. Əcəba indi nə üçün şirə dönüb istəyir bir söz söyləsin? Bu sual qülbadamın başından keçərkən yavaş-yavaş gəlib balası cəbiyə baxdı. Gördü ki, işarə ilə dodaqlarını uzadır. Su istəyir. Su verib də birdən fikri başından keçirib, ildırım çaxmış kimi uşağın üstünə döşənib ağladı və sonra özünə gəlib dedi: Yox, balacığım. Mən səni gözümdən irağ eləmərəm. Yox, mən nifrət etdiyim məbuda qurban vermərəm, deyib hünərləndi. Guya bir adam ya bir qüvvə ona ürəyi verirdi. Guya buna deyirdilər: "Haq sən tərəfdədir. De, söylə, bağır." Sonra bir az fikrə gedib öz-özünə dedi: "Bəs andım, mən Qurana and içdim. Ah Rəbbim, ah mənim Allahım, mənə yol göstər." ucə səslə yenə uşağın üstünə düşü bağladı. Əlbəttə, ana hamı övladını bir gözdə görər. Hamısı bir qüvvətdə, bir dərəcədə ciygər parasıdır. Fəqət balalardan zəyifi, naxoş bala ana ürəyinin ən hisli quyruşsunda yer tapar. Balacıcəbi tək olduğuna, həmişə dilsiz, ayaqsız, zəyif olmağına cəhət gülbadamın bütün vücudunu məşğul etmişdi. Yuxusuz gecələr mi? Ya bir vücuda hem şey diqqətini cəlb etməyimi, ya yenə ki cəbinin məzlumluğu, hərəkətsizliyi, istədiyi şeyi söyləməyə imkanı olmamağımı bilmirəm. Fəqət onu bilirəm ki, cəbiyə bağladığı məhəbbət gülbadamı bütün-bütünə yandırırdı. Məşədə Allah verən də əlbəttə balasını sevirdi və çox da sevirdi. O da bütün-bütünə bunun uğrunda yanırdı. Faqət ikisinin məhəbbətində bir az fərq var idi. Məşhədi Allah verən çalışırdı ki, cəbi tez ayaq tutsun, gəzsin, söyləsin, bir bunu söysün, saqqalından tutsun, yol olsun, sonra böyüyüb dükanda otursun, sonra buna toy etsin və daha nə, nə. Əlbəttə, Gülbadam da bunları istəyirdi. Faqət vaxt olurdu ki, Gülbadamın başından da bu keçirdi. Belə də qalsa, qalsın. Tək ölməsin. Məşədi isə deyirdi: "Xeyr, belə qalmağın nə ləzzəti. Allahu Əkbər, Allahu Əkbər. Əşədu ənna ilahə illallah." Səhər süb vaxtı gün çıxmamış, tamam canlı şeylər hələ yuxuda ikən, təbiətin sükut bir zamanında yara oyanmış, yər yuxuda İraq bir minarədən bu sözlər, bu səda Sizə necə təsir edir bilmirəm. Fəqət mən sevirəm. Mən çalışıram bu sözləri aşkar, aydın eşidəm. Bilmirəm bu əzanın musiqisimi, ya bu sözlərin mənası mı, ya anki uşaqlıqdan qulaqlarımın bu sözləri adət etməyi mi, bilmirəm hansısı. Fəqət onu bilirəm ki, bunda bu sözlər süb vaxtı məni bir qeyri-aləmə dəvət edirlər. Hələ çuçuq ikən sözlərinin mənasını düşünmürdüm. Yenə də bu sözlər mənim üçün təsirsiz değildi. O vaxt bunu düşünmürdüm ki, dua edirlər. Təqətd nə edirlər, nə demək istəyirlər bilmirdim. Mənasını biləndən sonra bu sözlər məni daha artacaq maraqlandırdı. Allah böyükdür. Şahadət verirəm ki, bir Allahdan başqa yoxdur qeyri-məbud. Əcəba, təbiətin belə bir sükut Gözəl vaxtında Allahın varlığı və birliyinə şahadət verənlər nə üçün qeyri-məhdud gərəkdir arasınlar? N şəhəri müsəlman şəhəridir. 3-dən 2 hissəsi müsəlmandılar. Məscidləri var. Məscidlərin uca minarələri var. Bu uca minarələrdən müəzzinlər səhər, günorta, axşam həm bir az gözəl səslə deyirlər. Şahadət veririk ki, Bir Allahdan başqa qeyri-məbud yoxdur. Bunlar heç hər bir müsəlman özlüyündə namazdan müqəttəm bu sözləri deyib də sonra namaza şuur edir. Odur. Məşhədi Allah verən də səhər namazına durub bu sözləri deyir. Onun qonşusu, hacı filan da bu sözləri deyir. Hamı bir ağızdan şahadət verirlər. Bir Allahdan başqa Qeyri məbud yoxdur. Əcəba, nə üçün bunlar pirə hazırlaşırlar? Hətta bir çoxu namaz vaxtında bu sözləri deyə-deyə pirə getməklərini fikr edirdi. Həqiqət, bu cümə pirə hazırlaşan çox idi. Molla Cəfərqulunun qəflətən ölməyi və ölümü barəsində dürlüdürlü -dürlü xəbərlər, danışıqlar çox adamı həyecana gətirmişdi. Bir çoxu da gedirdi ki, Bu müxtəlif xəbərlərin hansı biri doğru olmağını bilsin. Məşəddə Allah verən üçün müxtəlif xəbər yox idi. Bu bildiyini bilirdi, inanmışdı. Hətta bu gecə yuxusunu da bir az qarışdırmışdı və səhər duranda öz-özünə dedi: "Bəlkə işi təxirə salmaqdan yuxumuda qarışdırıram. Gərək ki, yuxu gördüyüm gecənin səhəri uşağa aparıydı." Gece hətta gülbadamla sözləşdi. Gülbadam yenə razı olmurdu. Məşədi ağzına gələn yamanı deyib, Gülbadamı döymək də istədi. Haman bu gecə Cümənin axşamı idi. Məşədi Allah verən çağırıb bağırıb, sonra tez yuxuya getdi. Gülbadam isə xeyli vaxt oyaq qalıb min-min fikirlərə düşdü. Bilirdi ki, Əli sabah cəbini aparıb piri atacaqdı. Yenə səhərdən axşamadək olsa yaxşı, lakin əri yuxusunda Bir gün bir gecə görmüşdü. Naçarlıqdan gündüzə davam etmək olar. Bəs bu qaranlıq gecədə quru yerdə işarə ilə su istəsə, kim su verəcəydi? Yenə yuxuda olursa yaxşı. Bəlkə birdən ayıldı. Qaranlıqda qorxub daha yaman olmazmı? Bu tövfir fikirləri başından keçirib də gah öz-özünə deyirdi: "Yox, gözüm görə görə balamı murdar bir yerə dəxil salmağa qoyam." Nə olursa olsun, açıb tama məfhalatsı söyləyəcəm. Bu sözlərdən sonra həmişə Qur'anı and içməyi də fikrinə gələrdi. Yenə vicdansız mollacəfərqulu sağ olsaydı gizlin gedərdi. Yalvarardı ki, bəlkə ərnini bu fikirdən daşındırsın. O dəöldü. Da ölməyi heç. Bunun ölməyi pirin mənəvi cəhətdə daha artıq şöhrət tapmağına səbəb oldu. İndi bunun sözlərinə kimin inanacaqdı? Bu fikirləri başından keçirib ürəyi sıxılardı. Zavallı, gah həzinəzin yorğan altında ağlardı, gah birdən yorğanı üstündən atıb durub oturardı və hərdən bir balasına baxıb ürəyi od tutub yanardı. "Yox, mən səni əlimdən buraxmaram. Səni diri-diri qəbrə qoymaram." - yox, bu sözləri deyərdi. Fəqət müəyyən bir yol da tapa bilmirdi. Vaxt olur ki, Belə bir halətdə insan əlaçsız qalıb özünü, bəxtini, zəmanəyə keçinəcəyə tapşırır. Bilmirəm nə yolla, təqətd bu iş baş tutmasın gərəkdir deyib də axırıncı dəqiqəni gözləyir. Gülbadam da bu halətdə, bu fikirdə ikən yuxuya getdi. Fəqət çox da yatmadı. Məşəddə Allah verənin Allahu Əkbər səsi bunu oyatdı. Gülbadam bir söz də söyləməyib getmək üçün hazırlaşırdı. Məşəddə Allah verən gecəki çovuğundan sonra bunun sözsüz yığışmağını görüb ürəkdən şad oldu ki, Arvada da bunun fikrinə şərikdir. Davasız, qalmaqalsız iş tamam olacaqdı. Məşəddə Allah verən hətta dünənki hərəkətindən bir azlıq xəcalət çəkdi. Nə üçün Gülbadama elə sözlər dedidi və döymək istədi. Sonra yenə öz-özünə deyirdi. Xeyr Arvad xeylağını xoş sözlə yola gətirmək çətindi. Gərəkdir biraz çığırmaq, bağırmaq və hətta hərdən bir də üzünü silləyə öyrətmək. Bu fikirləri başından keçirərkən Gülbadamın qah bu yanına, qah o yanına keçirdi. İstəyirdi könlünü alsın. Fəqət Gülbadam bir söz də söyləməyib, lazım olan tədarükü görürdü. Əlinin sözlərinə ancaq hə, yox deyib tələsirdi. Əcəba Nə üçün bu zavallı arvad istəmədiyi bir vaqeənin tez olmasına təəssürtdü. Gərək hər dəqiqənin, hər saatın uzanmasına şad olaydı. Faqət bu tələssürdü. Bu bir həftənin müddətində daxili müharibə bunu büsbütün yormuşdu, əzmişdi. Tamam his damarlarını çahnaşdırıb boşatmışdı ki, bu halətdən tez xilas olsun. Ürəyini ağır bir daş basırdı. İstəyirdi Bir yolluq bu ağır daşı atsın. Çünki bu daşın ağırlığına daha davam gətirə bilməyirdi. Nə isə balasını götürüb faytona mindi. Əli Şad Xüyrəm cəbinin üstünə baxa-baxa fikir edirdi. "İndi qucaqda gedirsən, sabah oynaya-oynaya oynaya gələcəksən." Yolda yenə pirə gedənlər bir-birini çaparaq qovurdular. Bu dəfə hava isti deyildi. Sübtdən göyün üstünü qara buludlar tutmuşdu gəlib çatdılar. Ziyarətə gələnlər çox idi. Körlər, şillər, dürlü-dürlü dürlü naxoşlar. Hələ dünəndən gəlib daxil düşmüşdülər. Həqiqət, Molla Cəfərqulunun yoxluğu məlum olurdu. Həmişə sanki bir yasa batmışdı. Kişilər öz aralarında bir-birinə pirin barəsində söyləyirdilər. Molla tutuda arvadların arasında istədiyini işlədərdi. Bu dəfə qeyri kənddən gələn bir molla meydanın boş görüb pirin kəramətlərindən söyləyirdi. Hamı arvad, uşaq, kişilər quz ağacının altına yığılıb qulaq asardılar. Molla Cəfərqulunun əhvalatını nəql edən vaq Allah sənə çox şükür deyib, xalq bir-birinə dəydi. Çol ağlar, körlər, çaxotqalar, ay kişilər, bircə qoyunuz bizi pirə yavuq gedək gedib quz ağacına tərəf sürünürdülər. Bu hində məşədi Allah verən öz yuxusunu söylədi və indi balasını səbaha kimi pirə daxil salmasını da elan etdi. Bu əhvalat daha artacaq xalqı tərənnümə gətirdi. Allah sənə çox şükür sədası daha da ucaldı. Göy quruldayır idi, şimşək oynayır idi. Məşədi Allah verən arvadına tərəf gedib oğlunu anasından aldı gülbadan bir söz deməyib cəbini verdi fəqət verən vaxt cəbə anasına baxdı bu baxışda bir sir vardı bilmək olmurdu nə sir idi cəbi həm şanasına baxardı fəqət indiki baxışda bir atəş bir elektrik qüvvəsi vardı bu qeyri bir baxış idi güy anası bu baxışda hiss etdi ki dinsiz cəbi istəyir desin anacığım Sən məni nifrət etdiyin quru yerə nə üçün buraxırsan? Gülbadam özünü itirib, tam bədəni istirabdadaykən dizi üstə çöktü. Əllərini yuxarı tutub dedi: "Ey mənim Allahım, mənə bir qüvvət ver ki, ürəyimdəkini deyə bilim." Bu vaxt xalq bir-birinə keçdi. Arvadlar həyəcana gəldilər. Dünəndən bəri dilsiz heykələ bənzər Gülbadam indi dəhşətli Yırtıcı bir şirə oxşuyurdu. Gözləri parıldadı. Bütün bədəni titreyərək uca səslə dedi: "Mən nifrət etdiyim məkandan balama nicaz gözləmirəm." Bu sözləri dedikdə hamı bir ağızdan: "İstiğfar et. Allah hamandır. Arvad dəli olubdu." "Yox, mən dəli olmamışam. Fəqət sizin dəli olmağınıza səbəb olmuşam." "Yumsana onun ağzını." deyib məşəddə Allah verən tərəfə Haman üz döndərdi. Məşədi əlində balası arvadın tərəfinə hissligələrkən gülbadan sanki bir arslan olub dedi: "Gəlmə yavuq. Mən indi bu hində bir Allahdan başqa kimsəni böyük bilmirəm. Haman Allahdır məni indi danışdıran. Kimsə mənim ağzımı yuma bilməz. Bu vaxtadək mənim ağzımı yumanda Haman Allah kəlamı idi. Namusumu təmin saxlamaq üçün mən hənüz burada Qurana and içdim ki, o yatan bədbəxtin hiləsini ölənədək söyləməyim. Əlini mollanın qəbrinə uzadır. Hamam bu yerdə mənim ismətimə, namusuma əl uzatdı. Mən çığırdım, qəş etdim. Ayılandan sonra Qurana and içdim ki, ölənədək bunun hiləsini aşkar etməyim. Fəqət çoban olmasaydı, bu pir də olmazdı. Hamı bir-birinə baxıb heyran qaldılar. Qovaq kişilərin içindən bir şəxs ayılıb, əlində böyük bir daş gümbəzə tərəf gəldi və daşı gümbəzə vurub dağıtdı və dedi: "Bu torpaqlara əvvəlincə üzünü sürtən mən olmuşam." Bu vaxt Gülbada uca səslə dedi: "Balamı mənə veriniz, veriniz balamı." Bütün bədəni titrəyib yıxıldı, qəş etdi. Arvadlar tap gətirə bilməyib ağladılar. Kişilər başlarını yerə dikdilər. Bilmirəm bu vaqedən sonra bu mahalın müsəlmanları həqiqi məbudlarını tapdılarmı?